Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin hər vaxtınız xeyir. Həftənin əsas hadisələrindən birinin cərəyan etdiyi ərazidəyik. Olduğum, dayandığım yerdə vətən müharibəsi şəhidlərinin bir qrupu dəfn edilib. Onların yaxınları, əzizləri, ailələri öz övladlarının, şəhidlərinin burada dəfn olunmasını rəva bilmirlər. Əlbəttə, şəhid ailələri var ki, övladlarının məzarlarını burada qalmasını istəyir. Amma istəməyənlər də var və onlar bir həftədən artıqdır ki, sosial şəbəkələrdə öz həyəcanlarını bu və ya digər şəkildə ifadə edirlər. Mən bu saat bu sözləri deyərkən problem hələ ki açıq olaraq qalır. Amma içimdə bir əminlik var ki, Azərbaycanın dövlət-vətəndaş münasibətləri kontekstində bu məsələ öz həllini müsbət tapacaq. Azərbaycanın milli dəyərlərinə uyğun olaraq, adət, ənənələrinə uyğun olaraq, şəhadətin, şəhidlərin layiq olduğu ən uca ehtiram nöqtəsinə uyğun olaraq. Və məsələ çox qısa bir müddətdə yəqin ki, öz həllini elə tapacaq ki, həm şəhidlərin narahat ruhu rahatlıq tapacaq, həm də onların yaxınlarının, ailələrinin. Və bir də şəhid ailələrinin ruhu ətrafında hansısa bir şəkildə möhtəkirlik etmək istəyən qüvvələrin də biz peşmançılığının şahidi olacağıq. Əslində sizinlə görüşə bu sözlərlə başlamalı, daha sonra vətənimizin ən şərəfli övladlarının, şəhidlərimizin ruhunu narahat edən, onların əzizlərini, yaxınlarını incidən hadisədən, onun səbəbkarlarından, məmur xətalarından bəhs etməliydim. Şəhadətə yetirilənlər barədə xəbərlərin ara vermədiyi, hər gün tabutların gəldiyi qanlı müharibə vaxtı, bəlkə macalsızlıq, bəlkə başdan soğuduluq, bəlkə də sadəcə hər şeyi sona dək hesablaya bilməməkdən şəhidlərin mətfəni üçün o qədər də uğurlu yerin seçilməməsinin səbəblərini vurğulamalıydım. Eləcə də müqəddəs ruhların narahatlığı ətrafında özünə siyasi dividend, like, mike yığan güruh kəmfürsətlərin əməllərin üzərinə getməliydim. Təbii ki, proqnozumuz düz çıxdı. Narazılığın kökündən dini qaydalara qədər hər bir xırdalıq araşdırıldı. Artıq biz bilirik ki, 18 şəhidimizin məzarı Yasamal rayonundakı şəhidlər xiyabanına köçürülüb. Çox ağrılı bir əməliyyat olub. Vətən torpağı üzərində ağır bir köçürmə əməliyyatı aparılıb. Bu, ürək köçürməsi deyil, böyrək köçürməsi deyil, bu, şəhid köçürməsidir. Və bu köçürmə əməliyyatı cərrah bıçaqları ilə yox, fəhlə və qəbirqazanların belləri ilə aparılıb. Ağrını isə canı olmadığına görə hiss etməyən bədənlər əvəzinə canlı insanlar, valideynlər, həyat yoldaşları, bacılar, qardaşlar, başqa simsarlar, kiramalar hiss eləyib. Vətən torpağı özü hiss eləyib. Ağrılı mənzər olub. İkinci dəfə dünyaya gələnlər olur. Onlar ikinci dəfə dünyadan gediblər. İnsana verilən əsas sual ömür, əsas cavab isə ölümdür. Amma başqa suallar da var. Məsələn, axı bütün bunlar niyə baş verməli idi? Niyə bizə bu qədər şərəf və qürur yaşadan ucalarımız ətrafında bir məmur diqqətsizliyinin can ağrısı yaşamalıydı. Real televiziyasının çəkiliş qrupunun da iki dəfə olduğu şəhər qəbristanlığında bizə nəyi və niyə doğru deməmişdilər. İlk baxışda hər şey yerində idi axı. Maketi də göstərmişdilər. Bu yerdə inşa ediləcək ziyarət məkanının gözlənilən mənzərəsi də səliqəli idi. Abad görünürdü. Bu yerdə başqa şəhidlərimiz də torpağa tapşırılıb. O şəhidlərimizin yaxınlarının niyə etirazı olmayıb? Nə onda, nə də indi. Başqa şəhid məzarlarının köçülməsi təklif ediləndi. Məzar sahiblərinin yaxınları onların şəhidlər xiyabana köçülməsinə razılıq verməyib. Deməli, bizə bəlli olmayan başqa səbəblər də var. Səbəblərdən biri kimi, məzarlardan birinə suyun sızdığı göstərilirdi. Əgər belə bir fakt varsa, indi onu yoxlamaq asan olmur. Çünki məzar yerləri açıqdır, hər şey göz qabağındadır. Su axıntısı yoxsa, suyun aydınlıq olmadığı yerlər aydınlaşdırılmalıdır. Çünki biz narazılar arasında şəhid ailələrinə aid olmayanları da görürdük. Şəhid yaxınlarının göz yaşında balıq tutmaq istəyənlər də var idi. Məsələn, bax bu adamın adı Təzəxandır. Bir ələmli Təzəxan. Bu hadisələr zamanı gözə girən AXCP faalı, Qara Güruh faalı, Əli Kərimli faalı. Təzəxan yəqin ki, tək deyildi və əsəbləri tarım çəkilmiş şəhid əzizlərin yanında da təsəllü üçün deyildi. Təkrar edirik. Niyə məhz o ərazinin seçilməsi, son qərarı verən məmurun məntiqi və əsası, yanlışı və dürüstü doğru araşdırılmalı, şəhid və qazi ailələrinə dövlətin ən ali səviyyədə göstərdiyi sayğı və qayğının, şəhadət sahiblərinə bəslənən ehtiramın niyə zərbə altına düşməsi bizi ciddi düşündürməlidir? Əlbəttə, mən şəhid ailələrinin
emosional vəziyyətindən istifadə edənləri mütləq sizə təqdim edəcəm. Çünki məzar altından axan, sinə daşı üzərinə çıxan suyun mənbəyi çox dərində də ola bilər. Mütləq araşdıracağıq. İndiki halda isə bir daha hər kəsi diqqətli olmağa, xüsusilə dərd əhli ilə rəftarda anlayış və həssaslıq nümayiş etdirməyə çağırıram. Ailə dövlətin kiçik şəklidirsə, şəhid ailəsi dövlətin ali şəklidir. Biz artıq bir şeyi başa düşməliyik ki, bundan sonra Azərbaycanda cümləmiz yeni sətirdən başlamalıyıq və böyük hərflərlə. O böyük hərflər isə şəhidlərimizdir. Bizi onlar səhv yaşamağa qoymayacaqlar, yanlış yaşamağa qoymayacaqlar. Emosional vəziyyətdə ehtiyatsız, bəzən nəzakətsiz ifadələr işlətsələr də, təhqir etsələr də şəhid ailələri mövcud olmağımızın əsas mənəvi səhmdarlarıdır. Əxlaq, mənəviyyat, ideoloji səhm paketlərimiz bu insanların balalarının şəhid ruhunun əlindədir. O şəhid məzarları əxlaqımıza, mənəviyyatımıza düzəliş verəcəklər. Yeni zamandayıq, yeni məkandayıq. Azərbaycanda Bakı vaxtı ilə bərabər bir Dağlıq Qarabağ, bir Şuşa vaxtı da var. Bakı vaxtı ilə eyni saatı, eyni dəqiqəni göstərir. Amma Dağlıq Qarabağda, Şuşada zaman bərpa olunan enerji kimidir. Ənənəvi vaxtla deyil, şəhid ruhu ilə, şəhid qanı ilə işləyir. Prezident İlham Əliyevin Şuşaya xüsusi nümayəndəsini təyin etməsindən danışacaq. Bu inzibati arxitekturada yeni xətti. Şuşanın idarə olunması daha çevik və daha mobil müdaxilə tələb edir. Bir sıra siyasi, coğrafi, strateji, hərbi keyfiyyətlərinə görə bu şəhər Bakıdan sonra ikinci yerdədir. Prezident Şuşanın tariximizdəki yerini göstərərkən, onun xalqın taleyində oynadığı rola sırf psixoloji mənəvi baxımdan nahaq yerə yanaşmırdı. Şuşanın işğal altına düşməsi böyük faciədir. Hər bir şəhərin, hər bir kəndin, rayonun işğal altına düşməsi böyük faciədir. Amma Şuşanın işğal altına düşməsi bizim üçün bəlkə də ən ağrılı itkimiz olmuşdur. Təkcə ona görə yox ki, Şuşanın strateji, yerləşməsi imkan verirdi ki, bütün bölgəyə, əgər orada işlər düzgün qurulsaydı, nəzarət edək. İmkan verirdi ki, Şuşanı müdafiə etmək üçün hətta az qüvvələrlə bütün lazımı tədbirləri görək. Şuşanın itirilməsi xalqımız üçün böyük sarsıntı yaratmışdı. Mənəvi sarsıntı yaratmışdır. Deməli, Şuşanın qayıtması ilə biz böyük mənəvi sarsıntını adlamışıq. Mənəviyyatımızın böyük bir hissəsini bərpa etmişik. Şuşa təkcə şəhər deyildi. Şəhərdən, bəlkə də dövlətin özündən də artıq idi. Deməli, Şuşanın qaytarılması ilə biz dövlətimizi bir dövlət qədər də artırmışıq. Şuşaya xüsusi nümayəndə bu şəhərin təyinatını da xüsusi eləyir. Belə də demək olar. Xüsusi təyinatlı şəhər, lap bu şəhəri ağlasığmaz döyüşlərlə geri alan xüsusi təyinatlarımız kimi. Mən sizi prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi vəzifəsinə təyin edirəm. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu məsuliyyəti siz dərk edəcəksiniz və öz işinizlə sizin qarşınızda duran vəzifələrin icrasına çalışıb onları yerinə yetirəcəksiniz. Azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəsi institutu mənim təşəbbüsümlə yanvarın 19-unda yaradılmışdır. Birinci təyinat məhz Şuşa rayonuna olan təyinatdır. Bu da təbiidir. Şuşa Azərbaycan xalqının qəlbində xüsusi yerə malikdir. Şuşa Qarabağın tacıdır. Şuşa təkrar olunmaz şəhərdir. Şuşanın yerləşməsi, təbiəti, havası, iqlimi, tarixi abidələri, dini abidələrimiz, şəhərin memarlıq ansamblı bizim milli sərvətimizdir. Şuşanı biz qorumalıyıq, qoruyacağıq, bir Şuşaya qayıtmışıq. Və bundan sonra Azərbaycan xalqı Şuşada əbədi yaşayacaq. Necə ki, bütün dövrlərdə Şuşa həmişə Azərbaycan şəhəri olmuşdur və ermənilərin saxtakarlıq cəhdlərinə baxmayaraq bütün dünya Şuşanı məhz Azərbaycan şəhəri kimi tanıyıb və qəbul edib.
Şuşanın qaytarılması Azərbaycanın ərazi bütövlüyünün bərpası istiqamətində aparılan vətən müharibəsinin həll edici nəticəsidir. Bu qələbənin əhəmiyyəti dost üçün də, düşmən üçün də xüsusidir. Elə ona görə də Şuşa itkisi ilə barışa bilməyən Ermənistan müharibədə uğursuzluğunun gerçək səbəbləri əvəzinə gülünc əsaslar, dəlillər uydurur. Məsələn, güya Şuşada döyüş getməyib. Ermənilər buranı özləri boşaldıblar və s. və ilaxır belə əbləh bəraətlər. Əslində, aparıcı hərb dövlətlərinin dərslik kimi tədris etdiyi Şuşa əməliyyatı ətrafında bu yolla qeyri-ciddi fon yaradılır. Məqsəd isə birdir. Şuşa altında uğradıqları acınacaqlı məğlubiyyəti gizlətmək, onun erməniləri çöktürən təsirini heç olmasa yumuşatmaq. Baxın, görün, nələr deyirlər bu Şuşanın azad olunması ilə bağlı erməni nümayəndələri və onların xaricdəki xavadarları. Güya Şuşa bizə elə-belə verilib, döyüşlər getməyib, ermənilər Şuşanı tərk ediblər. Ağ yalandır. Şuşa əməliyyatı Azərbaycan xalqının qəlbində əbədi yaşayacaq. Şuşa uğrunda gedən döyüşlərdə şəhid olmuş qəhrəman övladlarımızın əziz xatirəsi əbədi bizim qəlbimizdə yaşayacaq. Şuşanı azad edərkən Azərbaycan əskər və zabiti qəhrəmanlıq, peşəkarlıq, fiziki güc, yüksək milli ruh göstərir. O sıldırım qaylardan qalxaraq, daşaltı istiqamətindən, ondan sonra digər istiqamətlərdən işğalçıları məhv edərək Şuşanı azad edib, demək olar ki, əli yalın, əlində süngü, piçax, yüngül silah, topa, tanka qarşı yüzlərlə işğalçı Şuşa əməliyyatında məhv edilib. Onların sayını biz bilirik. Ermənistan rəhbəri nə qədər bunu öz xalqından gizlətsə də, gizlədə bilməyəcək. Yüzlərlə Şuşanı müdafiə edən işğalçını Azərbaycanın qəhrəman övladları məhv edib. Necə demək olar ki, Şuşa bizə bağışlandı? İkincisi, belə bir şəhəri kimsə kiməsə bağışlaya bilər? Biz Şuşanı qəhrəman övladların rəşadəti, qanı, canı bahasına düşmənlərin əlindən, əsarətindən almışıq və bundan sonra əbədi yaşayacağıq Şuşada və Şuşanı qoruyacağıq və qoruyuruq. Bu yerdə biz son zamanlar fəallaşan Koçaryan-Sarqisyan tandeminə də toxunmalıyıq. Revanş götürəcəkləri ilə Bakını hədələyən bu uğursuz keçmişlər bir neçə vacib məqamı unudurlar. Əvvəla onu unudurlar ki, məğlubiyyəti təkcə bugünün Paşinyanı yox. Ermənistanın dünənki Sarqisyanı, sırağa günkü Koçaryanı, hətta ta sırağa günkü Levon Tir Petrosyanı. Zamanın ucqarındakı andırları, nikləri, lap ucqardakı tigranları, miqranları doğruyub. Ermənistanın öyündüyü diaspor siyasəti məğlub olub. Onları bir dəyər kimi birləşdirən genosid mövzusu iflas edib. İkinci unutduqları isə elə özləridir. Axı, Dağlıq Qarabağda hərbi əməliyyatlar başlayarkən özünü təklif etmiş bu terror cütlüyünü proseslərə qatılmağa məhz qorxaq saydıqları Paşinyan icazə vermədi. Təsəvvür edirsiniz, Paşinyandan icazə alacaq qədər zəyif, zavallı Koçaryan, Sarqisyan. Məhz qorxaq Paşinyan ondan icazə ala bilməyəcək dərəcədə, deməli, ondan da qorxaq Koçaryana, Sarqisyana Rusiyadan kömək istəməyə, getməyə icazə vermədi. Paşinyanın qorxusundan addım ata bilmədilər. Axı, ortada məntiq deyilən əsədə olmalıdır. Bir halda ki, məğlub Paşinyanın qorxusundan bir addım kənara atmamışsan, onda hansı cəsarətlə özünü qalib İlham Əliyevdən qorxmayan biri kimi göstərə bilirsən? Ali Başkomandandan qələbə yolu barədə daha bir yaddaşca Şuşa belə geri qaytarılıb. Ermənistan tərəfindən qurulmuş istehkamları yararaq cənub istiqamətindən işğal edilmiş torpaqlara daxil olduq, onları azad etdik və müxtəlif istiqamətlər üzrə əks hücuma keçdik və bunun nəticəsində Cəbrayıl, Füzuli, Hadrut, Xocavənd rayonunun bir hissəsi, Murovdağ, Kəlbəcər rayonunun bir hissəsi, Zəngilan, Qubadlı, Laçın rayonunun cənub hissəsini və Şuşa şəhərini azad etdik və hədəfimiz Şuşa idi. Qarabağın tacı olan Şuşa idi və noyabrın 8-də
Azərbaycan bayrağı Şuşada qaldırıldı və düşman bundan sonra diz çöktü, təslim oldu, ağ bayrağı qaldırdı və Kəlbəcər, Laçın, Ağdam rayonlarını bir güllə atmadan biz geri götürdük. Bizim hədəfimiz Şuşa idi, zəfərimiz də Şuşa oldu. Şuşanın azad olunması günü, zəfər günü elan edildi. Bu qələbənin qazanılmasında Prezident Əliyevin hakimiyyəti illərində formalaşan, böyüyüb oya başa çatan, başdan ayağa Əliyevçi olan nəslin rolu həlledici olub. Əliyevin qələbə yolu həlledici olub. Zəfər yolu, qələbə yolu dedik, bir yolunda keçək. Sarkisyan və Koçaryanın Azərbaycana yoluna. Bu yolda getdikcə daha aydın görünür. Proseslər göstərir ki, Azərbaycan məhkəməsində Sarkisyan və Koçaryan üçün müttəhimlər küsusu tapılacaq və biz onların Azərbaycan ədaləti qarşısında cavab verəcəyini müddət görəcəyik. İnanmaq istərdim ki, Koçaryanla Sarkisyanla müsahibəni həbsxanada elə özüm alacağım. Bu perspektivə şübhə ilə yanaşanlara isə 30 ildən sonra Şuşada bayraq kimi dalğalandığımızı xatırlatmaq istəyirəm. Tarixə inanmaq lazımdır. Amma bunun ötürü tarix inandırıcı olmalıdır. Yalan olmamalıdır. Prezident Əliyev az qala hər çıxışında ən yeni tariximizin öyrənilməli olduğunu vurğulayır. Alimlərimizə, tarixçilərimizə, mütəxəssislərimizə müraciət edir ki, həqiqi tariximizlə bağlı dolğun məlumat versinlər, tariximizi malalamasınlar. Amma qəribə burasıdır ki, tarixçilərimiz özünü hələ ki, ixtisas fənindən iki qiymət alanlar kimi aparır. Niyə? Nə mani olur? Axı, tarixçilər yalnız bu ixtisasın daşıyıcıları deyil. Elə biz də tarixçiyik. Ən az ona görə ki, şahidlərik. Yaşadıqlarımızı, gördüklərimizi, tanıdıqlarımızı cəmiyyətin məlumatsız təbəqəsinə çatdırmalıyıq. Axı, mənim kimi çoxları yaxşı bilir ki, Şuşanın işğal edilməsi hansı siyasi, ictimai fəlakətlərə nəticəsi olub. Bugün mənim və nə qədər qəribə görünsə də hələ ki, əsasən mənim qara güruh adlandırdıqlarımın xəyanətini o dövrü yaşamış hər kəs xatırlayır, özü də çox yaxşı xatırlayır. Sadəcə cəsarət lazımdır. Biraz tarix qarşısında məsuliyyət hiss etməlisən. Güya Şuşanın süqutunun onlara dəxli olmadığını iddia edən 90-cılar, daha doğrusu Azərbaycan xalq cəbhəsi öz xəyanətlərini bizim unutduğumuzu hansı ağılla düşünə bilər? Axı biz hələ yaşayırıq, mən hələ yaşayıram. Yadımızdan çıxarmamışıq, yadımdan çıxarmamışam. O illərin qara qızdırmasından üşüdən, titriyən Azərbaycan gözümün qabağındadır. 1990-91-ci illərdə Ermənistan Azərbaycanı təhdid edirdi. Dağlıq Qarabağda qiyamçı qüvvələr dinc yaşayış məntəqələrimizi atəşə tutur, mülki şəxsləri öz yer yurdlarını tərk etməyə təhrik edirdilər. Azərbaycan Respublikasının birinci müdafiə naziri Valeh Bərşadlının fəaliyyətini faktiki olaraq iflic vəziyyətinə salan kim idi? Rəhim Qaziyev kimi küçə siyasətçiləri, xalq cəbhəsinin aparıcı fiqurları. 1991-ci il sentyabr ayının 5-də nazir vəzifəsinə təyin olunan Bərşadlının mitinglər, piketlər vasitəsilə dekabr ayının 11-də məhz AXC istifaya vadar etdi. 1991-ci ilin dekabr ayının 11-də müdafiə naziri vəzifəsinə təyin edilən Taceddin Mehdiyevi də işləməyə qoymayan elə AXC oldu. Taceddin Mehdiyev bu vəzifədə 1992-ci il fevral ayının 17-sinə dək qala bildi. Yenə istifa tələbli mitinglərin ardı-arası kəsilmədi. Bu mitinglər artıq Mehdiyevin oturduğu binanın qarşısına daşınmışdı. AXC-nin davamlı təzyiqləri altında Taceddin Mehdiyev də istifaya məcbur edildi. Məhz bundan sonra Rəhim Qaziyev arzusuna çatdı, nazir postunu ələ keçirdi. Ən maraqlısı budur ki, Wikipediyada öz tərcümeyi halını az qala Mehmandarov vari, Şıxlinski sayaq qeyd edən Qaziyev nədənsə özünün ən məşhur tarixi gününü 1992-ci il may ayının 8-ini bura qeyd etməyib. Axı, o gün Rəhim Qaziyevin nəinki Qaziyevin ümumiyyətlə Azərbaycan xalq cəbhəsinin yaddaşından silinməməlidir. Heç bir salfetlə, heç bir məhlulla. O dövrdə Azərbaycan xalq cəbhəsi hakimiyyətdə deyildi demək hələ o xəcalət tərinin sənin alına, alın yazına əbədi nöqtə kimi yapışmadığını demək deyil. Bəli, o zaman AXC hakimiyyətdə deyildi. Amma hakimiyyətə gəlməkdə idi, can atırdı. Respublikada xüsusilə kütlə arasında küçədə olan nüfuzundan istifadə etməklə bu qurum Azərbaycanda iki hakimiyyətliyə nail olmuşdu. Ondan ötürü Qarabağ vacib deyildi, hakimiyyət vacibiydi. İndiki kimi, baxın, may ayının 7-si Şuşa artıq son nəfəzini çəkməkdədir. AXC-nin orqanı olan Azadlıq Qəzeti isə yazır. Şuşa rayon ərazisində nisbi sakitlikdir. Şuşa Laçın yolundakı maneə aradan götürülüb.
Ay hörmətli tamaşaçım, biz daha neçə dəfə bu kadrları təqdim etməliyik ki, Şuşanı, Laçını təhvil və təslim edənlərin öz xəyanətlərini etiraf etməyə cürəti mərdliyi həyasız çatsın. Axı, Qaziyev Milli Məclisin qarşısında çevriliş prosesinin qızğın vaxtında öz silahdaşlarına öz dili ilə deyirdi ki, cəbhə xəttindən, Laçından silahlı, sursatı texnikanı çıxarıb Bakıya gətiriblər. Çevrilişdə iştirak etmək üçün. Mənim sərhəddən əsgərlərim çıxıb gəlir. Mən onu nə ilə və kimlə qoruyum? Sonra gün mənim buradakı işçilərim 9 tank, 11 BMW, 1 şirka götürüblər. Kim veribdi? İndiyə kimi o tanklar harada gizlənirdi? Mən bir tankdan ötürü canımı verirəm. Uşaqlar orada müdafiə olunsun. Ondan sonra cəbhənin bəzi qüvvələri zavodda təmir olunan gedib hərbi texnikanı götürüb, hansı ki orada cəmaat 30 üçündə gözləyir. Əmirallardan, Muğanlıdan dəstələr çıxıb gəlibdi bura. Laçından çıxıb gəlibdi bura. Bununla da yaşayış məntəqələrimiz müdafiəsiz qaldı. Məhz o gün, 1992-ci il may ayının 15-də Azərbaycan Xalq Cəbhəsi prezidenti devirdi. Mayın 17-sində gecə Laçın təslim edildi. İndi yenə kimsə saxta tarix yaratmaq istəyir. Yenə kimsə hansısa Fərarinin, satqının, qorxağın günahlarını yumaq istəyir. Ona biz imkan verə bilmərik. Hər kəs bilməlidir, torpaqları satan kim, torpaqları əsarətdən alan kim. Biz gələcəyə doğru getməliyik. Biz gələcəyə doğru getməliyik. Ona görə ki, dünyada mövcud olmağın şərtləri də dəyişir. Hər bir dövlət yeni planetar şərtlərə görə şəffaf olmalıdır, aldatmamalıdır. Yer üzündə var olmaq zəruriyyətini əsaslandırmalıdır. Niyə biz qələbəni 2020-ci ildə qazana bildik? Ona görə ki, Azərbaycan qələbə üçün şərtlər və şəraitləri obyektiv olaraq o ilin konkret gününə hazırlamışdı. Əliyev planet güclərini inandıra bilmişdi ki, haqlı və güclü bütöv və qalib Azərbaycana malik olmaq dünya üçün də faydalıdır. Bax, elə bu səbəbdən Azərbaycan Prezidenti 2021-ci ili nizami ili elan etməklə Azərbaycan zamanının mütəfəkkir obrazını dünyaya təqdim edir. Nizaminin Leyli və Məcun əsərindən bu misraları xatırlayaq. Yerin hüdudundan o tərəfdə də buludlar, fələklər qarışır yenə. Onlar bir-birinə sarılmış bərk-bərk, hamısı tor kimi gəzir kürətək. Bu kürə şəklində yalnız yer deyil, hər bir xət hərlənir, yuvarlaqdır bil. Kainat və kosmos şairi Nizami bu il bəşəri poetik fəlsəfi fon olaraq Davos standartlarına düzlənən Azərbaycanın multikultural obrazını tamamlayacaq. Axı Nizami Gəncəvi ötən ilin adı olan Nəsimimizdən daha epik batinə, daha cazibədar dişarıya malikdir. Nəsimidə planetarlıq əsas idisə, Nizamidə planetarlıqdan daha çox millilik, bizə məxsusluq başlıcadır. Bu baxış bucağından dünyaya nəzər salanda, rabitə qoşağı da, bütün yollar da, rəqəmsal hab da, yenilikçi zəkə üçün izah olunanlaşır. Azərbaycan işğaldan azad edilmiş ərazilərdə nəqliyyat infrastrukturunu, Füzuli hava limanını, Şuşa yolunu, Naxçıvana yolu, Horadiz Ağbənd dəmir yolunu öz milli maraqları ilə yanaşı, yer kürəsinin üzvü olaraq bəşərlik adına da istismara hazırlayır. Təkrar edirəm. Nizami Gəncəvi mütəfəkkirliyi, kosmos və yol, yeni mənəvi format, Əliyevin təklif etdiyi zəka diametri, bu hədəqəni artıqlaması ilə əhatə edir. Beləliklə, biz Prezidentin yeni təyin etdiyi nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri Rəşad Nəbiyevi qəbul edərkən söylədiyi fikirləri həm də yeni zaman, yeni məkan ölçüləri baxımından şərh eləməyə çalışacaq. Əvvəlcə, məkanımıza, tutduğumuz yola baxaq. Təkcə Davos Ümumdünya İqtisadi Forumunun hesabatına baxmaq kifayətdir ki, hər kəs görsün ki, Bu sahədə çox ciddi islahatlar aparılıb və Azərbaycan reytinqlərə görə dünya miqyasında qabaqçıl yerlərdədir. Avtomobil yollarının keyfiyyətinə görə 24-27-ci yerləri bölüşürük. Dəmir yollarının səmərəliyinə görə dünyada biz 11-ci yerdəyik. Hava nəqliyyatının səmərəliyinə görə dünyada 12-ci yerdəyik. Yəni, bu yüksək yerləri əldə etmək böyük səylər tələb edirdi, düşünülmüş siyasət tələb edirdi. Və əlbəttə ki, nəqliyyat infrastrukturuna qoyulan vəsait bu yeni vəziyyəti yaratmış və nəqliyyat sahəsində qoyulmuş vəsait bugün ölkəmizin iqtisadi
inkişafına da müsbət təsir göstərir, xüsusilə qeyri-neft sektoruna. Çünki yol olmayan yerdə inkişaf da olmur. İndi toxunacağımız mövzu isə yəqin ki, məkanla bağlı olmayacaq. Çünki artıq bəşəriyyət elə bir inkişaf həddinə çatıb ki, rabitədə, yüksək texnologiyalarda şəffaf məmulat kimi daha çox belə demək olarsa, zamanın örtüyünü, bədənini təşkil edir. Bu kontekstdə biz Azərbaycanın həm smart ölkə kimi perspektivini, həm kosmik klub üzvü tək malik olduğu üstünlüklərə nəticələşdirə bildiyini qeyd etməliyik. Prezidentdən iki misal çəkəcəm. Birincisi, peykləri biz orbitə çıxaranda bəziləri sual verirdi ki, nə üçün bu lazımdır? Ancaq həyat göstərdi ki, bu bizə çox lazımdır və həm müharibə dövründə, həm müharibədən sonraki dövrdə peyklərdən istifadəmiz bizə çox böyük üstünlük təmin etdi. Bizim həm telekommunikasiya, həm yer səthini müşahidə edən peyklərimiz qarşıda duran bütün vəzifələri icra etmək üçün imkan yaradır. Biz məhdud sayı olan kosmik klubun üzvüyük. Burada kadr hazırlığı əlbəttə ki, önəmli rol oynayır və bu sahədə çalışan kadrlar, artıq onlar bizim ümumi intellektual potensialımızı gücləndirirlər. Eyni zamanda vətən müharibəsi dövründə onlayn formatda düşmənin hərəkətlərini izləmək və onların təhribatlarının qarşısını almaq əlbəttə ki, bizə əlavə üstünlük yaratdı və təsadüfü deyil ki, dünyada hərbi ekspertlər tərəfindən vətən müharibəsi Azərbaycan tərəfindən aparılan əməliyyatlar 21-ci əsrin müharibəsi adlandırıldı. Çünki bu texnoloji inkişaf baxımından bir yenilik idi. Müharibədən sonra hal-hazırda bizim bərpa işləri ilə bağlı planlarımız üçün də peyklərin çox böyük əhəmiyyəti var və sizin mənə təqdim etdiyiniz məlumatlar əsasında biz indi mina təmizləmə işləri ilə məşğuluq, daha çox böyük səmərə ilə eyni zamanda kənd təsərrüfatının inkişafı ilə bağlı, meşə fondunun həcmi ilə bağlı, bizim su resurslarının, ekoloji vəziyyətin gələcək inkişafı ilə bağlı peykdən ötürülən məlumatlar xüsusi əhəmiyyətə malikdir və biz burada heç bir ölkədən asılı deyilik. Eyni zamanda gələcəkdə bərpa işlərini düzgün təşkil etmək üçün bu imkanlar əlbəttə ki, bizə böyük üstünlük yaradır. Bir sözlə, Azərbaycanda həm nəqliyyat, həm texnologiyalar rabitə sahəsində görülmüş işlərə müsbət qiymət vermək olar bir mənalı şəkildə və bu müsbət qiyməti o cümlədən dünyanın aparıcı maliyyə təşkilatları, maliyyə qurumları və Davos Ümumdünyə İqtisadi Forumu vermişdir. İkinci misal isə gələcək ilə bağlıdır. Prezidentin 4-cü sənaye transformasiyasına düzlənən iqtisadi siyasi və elmi tarixi məntiqi bu misalda aydın şəkildə açılır. Həm də Əliyev ağıllı gələcəyə daşınmanı dövlətimizin müstəqilliyinə bağlayaraq həyata keçirir. Yəni, daha çox inkişaf, daha çox müstəqillik. Biraz da sadələşdirim. Bir zamanlar Azərbaycanı tərk edən ağıllı insanlarımızın hicrətini belə bir bəraətlə izah edirdi ki, xaricdə güclü diasporamız olacaq. Niyə insanlarımız xaricdə gedib bizim etibarlı dayaq dəstələrimiz olmasınlar ki? Bugün isə vəziyyət dəyişir. 2020-ci ili könüllülər ili, 2021-ci ili nizami ili elan edən Əliyev bu iki zaman parçasını incə zəka yolu ilə birləşdirir. Gələcəyi hesablanmış, gələcəyə tuşlanmış, gənclik elmin gücü ilə atılaraq hara, hansı uzaqlığa düşəcək? Nizami deyərdi, qüvvət elmdədir. Başqa cür heç kəs, heç kəsə üstünlük eyləyə bilməz. Yəni təşəbbüskarlıq, startaplar, öz intellektual nailiyyətini təqdim etmə qabiliyyəti kimi istiqamətlər. Bir sözlə, gənclik, planet menecmentinin sabahki yiyələri. Mən istedadlı gənclərlə görüşlər əsnasında bir şey gördüm ki, onların bəziləri öz biliklərini, innovasiyaları həyata keçirmək üçün xaricə üst tuturlar. Məsəl üçün, startaplarla bağlı
olan bizim siyasetimiz elbette ki müsbettir. Ancak bu istedadlı gençlerle görüşler esnasında aydın oldu ki onların birçokları hariçte faaliyet gösterirler ve Azerbaycan'a gelirler, gidirler. Biz öyle bir şerait yaratmalıyız ki istedadlı gençlerimiz Azerbaycan'da faaliyet göstersinler, öz biliklerini tam burada realize edebilsinler ve ülke iktisadiyatına, ülkemizin güçlenmesine hizmet etsinler. Ona göre yeni texnologiyaların Azerbaycan'da tətbiqi prioritet meselelerden biridir. Burada ilk növbədə elbette ki dünyada artık üzə çıxan en müasir texnologiyaların Azerbaycan'da tətbiqindən söhbət gedir. Bunu biz mütləq etməliyik. En müasir texnologiyalar bütün sahələrdə Azerbaycan'da tətbiq edilməlidir. Eyni zamanda Azerbaycan'da istedadlı insanların faaliyeti daha düzgün təşkil edilməlidir ki, Azerbaycan texnologiyaların istehsalçısı kimi də öz rolunu oynasın və öz sözünü desin. Nə üçün biz, məsəl üçün, ictimai xidmətlər sahəsində texnologiyaları icad edən və ixrac edən ölkəyə çevrilə bilmiş? Çünki düzgün hədəflər qoyulmuşdur. Kadr təminatı düzgün seçilmişdir və Prezident tərəfindən daim bu sahəyə diqqət göstərilir. Yeni mənəvi vəziyyət, sürətlə təzələnən planetar duyum sistemi ənənəvi tələbləri, zərurətləri dəyişməkdədir. Məsələn, biz artıq benzinin qiymətinin artması tək hallara, həm də planetin trendi kimi yanaşmağa başlamalıyıq. Biraz sonra İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəflə söhbətdə biz neft və qaz məhsullarının dünyada yavaş-yavaş arzu olunmazlaşması mövzusuna da toxunacaq. Bu proses qaçılmazdır. Ona görə Azərbaycan bərpa olunan enerjini prioritet olaraq sabaha təqdim edir. Yaşıl enerji, smart kənd, smart şəhər, kifayət qədər cazibədar inkişaf mənzərələrindən söhbət gedir. Hə, bir mühüm məqamada toxunaq. Prezident işğaldan azad edilmiş zonanı artıq xüsusi iqtisadi zona elan edib. Düzdür, bu bizim adət etdiyimiz azad iqtisadi zona, azad ticarət zonası tək formatlardan fərqlidir. Amma hər bir halda Əliyevin bəzi həmkarlarımın təbiricə desək, xam torpaq fəlsəfəsi Azərbaycan işğaldan azad olunmuş ərazilərdə həyata keçirməyə hazırlaşdığı nəhəng işlərin mahiyyətini tam izah edir. İşğaldan çıxarılmış ərazilər Prezidentin xüsusi inkişaf konsepsiyası üçün ciddi, əlverişli, 100% nəticəli təcrübə müstəbisidir. Yaşıl enerji zonası ilə bərabər kənd təsərrüfatında ən müasir texnologiyalar tətbiq edilməlidir. Nəzərə alsaq ki, azad edilmiş ərazilərdə torpaq çox münbitdir. Həm bitkiçilik, həm heyvandarlıq üçün çox böyük imkanlar var. Çox böyük örüş sahələri var. Orada kənd təsərrüfatının ən müasir texnologiyalar əsasında inkişafı mütləq təmin edilməlidir. Və indidən biz bu işi planlaşdırmalıyıq ki, məhsuldarlıq yüksək olsun. Azad edilmiş ərazilərdə qurulacaq şəhərlər və kəndlər Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında qurulmalıdır. İndidən bu işləri planlaşdırın. Şəhər salma aparılarkən, layihələr deməli icra edilərkən mütləq dünyanın ən qabaqcıl texnologiyaları orada tətbiq olunsun. Və ondan sonra bu və bəlkə də bununla paralel olaraq bizim digər şəhər və kəndlərimizdə buna oxşar layihələri də icra etmək lazımdır. Çünki əgər biz bunu bugün etməsək, sabah biz geri qalacağıq. Biz geri qala bilmərik. Davos Ümumdünya İqtisadi Forumundakı iştirakım əsnasında bildiyiniz kimi onlarla, şirkətlə mən görüşürəm və onların arasında böyük əksəriyyəti texnoloji şirkətlərdir. Və görürəm ki, dünyada hansı yeniliklər var, hansı müsbət inkişaf var və çalışıram ki, o şirkətləri Azərbaycana cəlb edim. Ona görə ağıllı şəhər, ağıllı kənd konsepsiyası işlənməlidir və tətbiq edilməlidir.
İndi isə Rövşən Nəcəflə söhbətimizi təqdim edəcəm. İqtisadiyyat Nazirinin müavini ilə müstəqil Azərbaycanın bir nömrəli brendi olan Sokar barədə də danışacaq. Rövşən Nəcəf qurumun gələcəyinin daha etibarlı olmasını təmin etmək məqsədi ilə yaradılmış Müşahidə Şurasının üzvüdür. Rövşən mənim, prezidentin bu addımını tam yeni iqtisadi başlanğıc hesab eləmək olarmı? Yəni, ən sadə dildə desək, Müşahidə Şurasının məqsədi nədən ibarətdir? Çox sağ olun, Şahin müəllim. Əslində, bu yeni iqtisadi başlanğıc mən deməzdim. Bu, cənab prezidentin uzaq görən, davamlı iqtisadi islahatlar siyasətinin yeni bir mərhələsidir. Bildiyiniz kimi, islahatlar bir gündə aparılan tədbirlər deyil. Bunlar mütəmadi olaraq baxılır, siyasət tədbirlərində düzəlişlər edilir və ona uyğun olaraq həmin dövrün tələblərinə və çağrışlarına uyğun qərarlar qəbul edilir. Və möhtərəm cənab prezidentin həyata keçirdiyi siyasət, uzaq görən siyasət sırf Azərbaycanın rəqabət qabiliyyətli, güclü iqtisadiyyata malik olmasına yönəlmişdir. Və əlbəttə tarix boyunca bu yeni çağrışlar, dünya iqtisadiyyatında baş verən dəyişikliklər nəzərə alınmaqla buna dəyişikliklər olur, növbəti addımlar müəyyənləşir, islahatların yeni mərhələləri başlayır. Hazırda qeyd etdiyiniz Müşahidə Şurası, bu həm Azərbaycan İnvestisiya Holdinginin Müşahidə Şurası, eyni zamanda aparıcı dövlət müəssisələrində Müşahidə Şurasının yaradılması ilə bağlıdır. Burada da ilk öncə Dövlət Neft Şirkətinin Müşahidə Şurası ilə bağlı məsələdir. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə, Dövlət Neft Şirkəti uzun tarixi inkişaf yolu keçmişdir və bizim ölkəmizin iqtisadi tərəqqisində böyük, mühüm rola malikdir. Xüsusilə də Ulu Öndər tərəfindən 1994-cü ildə göstərilmiş qətiyyət sayəsində imzaladığımız əsri müqaviləsi həm Azərbaycanın neft-qaz sənayesinin, həm də Dövlət Neft Şirkətinin yeni inkişaf mərhələsinə qədəm qoyması ilə nəticələndi. Bundan sonra Azərbaycana xarici investisiyalar, yeni texnologiyalar gətirildi, Azərbaycan inkişaf etdi, Dövlət Neft Şirkəti inkişaf etdi və hazırda bizim gördüyümüz Dövlət Neft Şirkəti artıq 8-dən çox xarici ölkədə aktivləri olan beynəlxalq transmilli şirkətdir. Bu artıq sırf qazı hasil edib, nəqd edib və emal edən bir müəssisə deyil, bu dünyadakı böyük neft-qaz korporasiyalarına uyğun bir müəssisədir. Və belə bir müəssisənin formalaşması onun idarə etməsində, korporativ yanaşmada da dəyişiklikləri tələb edir. Yəni, artıq elə bir mərhələyə Sokar Dövlət Neft Şirkəti çatıb ki, onun idarə etməsində də müvafiq düzəlişlərin edilməsi zamanı gəlmişdir. Və Müşahidə Şurasının yaradılması da sırf Dövlət Neft Şirkətinin daha rəqabət qabiliyyətli olması, beynəlxalq aləmdə daha rəqabət qabiliyyətli olması, oradakı əməliyyatların səmrəliyinin artırılması və maliyyə dayanıqlığının və şəffaflığının təmin edilməsinə yönəlmiş bir addımdır. Eyni zamanda burada biz tək Dövlət Neft Şirkətindən yox, hazırda Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilmiş digər dövlət müəssisələrində də eyni yanaşma təmin olunacaq. Bu yanaşmanın da əsas məqsədi odur ki, bunlar hamısı dövlət müəssisəsidir. Deməli, bunların sahibi dövlətdir. Deməli, bu müəssisələri idarə edənlər, idarə ediciləri dövlətin marallarını orada təmsil edən müşahidə şuralarına illik fəaliyyət planları, illik nəticələri, maliyyə hesabatlarını açıq şəkildə bildirirlər və kollektiv müzakirələr nəticəsində həmin müəssisələrin qısa, orta və uzun müddətli inkişaf prioritetləri, hədəfləri müəyyən edilir. Deməli, Rövşən müəllim, belə çıxır ki, söhbət Dövlət Neft Şirkətinin ləğv olunmasından, ixtisara salınmasından getmiş və nəticə etibarilə biz daha uğurlu idarə etmə mexanizmi əldə edəcəyik. Düz başa düşürəm? Tamamilə doğrudur. Yəni, Dövlət Neft Şirkətinin nə ləğv edilməsi, nə transformasiyası, nə özəlləşdirilməsi bu məsələ heç bir gündəmdə deyil. Bunlar nəzərdə tutulmur. Məqsəd Dövlət Neft Şirkətinin daha güclü, daha rəqabət qabiliyyətli, xüsusilə beynəlxalq aləmdə rəqabət qabiliyyəti etməkdir. Və bütün bu dəyişikliklər də sırf onun tarixi təkamül yolundan və həmin təkamülün doğurduğu çağırışlardan və ehtiyaclardan, yaranan zərurətlərdən irəli gələndir. Və Müşahidə Şurasının formalaşması da məhz artıq Dövlət Neft Şirkətinin digər iri aparıcı neft-qaz şirkətləri ilə bərabər eyni səviyyədə korporativ struktura malik olması, beynəlxalq aləmdə rəqabət qabiliyyəti olmasına yönəlmişdir. Sirr deyil ki, bütün neft-qaz şirkətləri hazırda özlərini yenidən kəşf edirlər və özlərini daha çox enerji şirkətləri kimi qələmə verməyə başlayırlar. Bu, onların inkişaf strategiyalarında öz əksini tapır. Çünki uzun müddətdə alternativ enerji və digər enerji mənbələrindən istifadənin artması
həmin şirkətlərin də həmin dövrə indidən uğurlaşmağa başlamasına zərurət yaradır. Və dövlət neft şirkətində aparılan bu struktur islahatlar, yəni korporativ idarəetmə baxımından aparılan islahatlar, dövlət neft şirkətində uzun müddətli rəqabət qabiliyyətinin təmin edilməsinə yönəlmiş addımlardır. Dünyada neftə və qaza xüsusi münasibət var. Xüsusilə sonuncu dəfə Davos İqtisadi Forumunun kulvarlarında gedən müzakirələr zamanı mənim yadıma hətta o da düşür ki, Greta ilə Trump arasında çox maraqlı bir debat da baş vermişdi. Greta deyirdi ki, uşaq, mən gələcəyəm, Trump, siz qocasız, siz neftlə, qazla gedəcəksiniz, biz isə alternativ enerji mənbələri, bərpa olan enerji mənbələri ilə gələcəyik. Bu baxımdan dövlət neft şirkətinin məruz qaldığı dəyişikliklər yeni dövrün tələbləri ilə bağlıdırmı? Yəni, həm də bu məsələlər, bu tendensiyalar nəzərə alınır, deyə bilərikmi? Əlbəttə, bunun da bir rolu vardır. Əsas məqsəd, dediyim kimi, səmrəliyin artırılması, daha rəqabət qabiliyyətli olmasının təmin edilməsidir. Və bu, dediyiləmiz, həm səmrəliyin artması, həm rəqabət qabiliyyətli olmaq dünyada baş verən, xüsusilə də neft-qaz, karbohidrogenlər bazarında baş verən dəyişikliklərə qısa müddətdə çevik şəkildə adaptasiyaya hazır olacaq bir şirkətin formalaşmasını zərur edir. Bu baxımdan korporativ idarəetmə standartlarının tətbiqi dövlət neft şirkətinin də baş verən dəyişikliklərə daha çevik adaptasiya etməsi və uzun müddət, necə ki, indiyə qədər Azərbaycanın iqtisadiyyatında əsas şirkətlərdən biri olmuşdur və bizim iqtisadi sosial tərəqqimizə mühüm rola malik olmuşdur, gələcək illərdə də eyni töhfəni verməkdə davam etməsidir. Bu da həmin şirkətin biznes proseslərini, biznes yanaşmalarını, ümumiyyətlə bu sahədə baş verən proseslərə uyğunlaşaraq yeni çağırışlara cavab verən innovativ, rəqəmsal texnologiyalara əsaslanan, eyni zamanda şirkətin məhsullarının belə deyək, keyfiyyətinin artmasına, onların maya dəyərinin azalmasına, bununla da rəqabət qabiliyyətli, komersiya cəhətdən rentabilli bir şirkət kimi daha da genişlənməsinə töhfə verməlidir. SOKARA Müşahidə Şurasının sədri bildirmişdi ki, Şura qurumun idarə heyəti ilə əməkdaşlıq müstəvisində fəaliyyət göstərəcək. Amma SOKAR-ın sonuncu hesabatına baxsaq, orada belə bir qurum yoxdur axı. Ümumiyyətlə, korporativ standartlara uyğun olaraq müəssisələrdə olur ümumi yığıncaq. Ümumi yığıncaq təsiskinin funksiyalarını icra edir və səhmdarın əsas səhmdar rolunu oynayır. Ondan sonra gəlir müşahidə şurası, buna eyni zamanda direktorlar şurası deyir və ondan sonra gəlir idarə heyəti. İdarə heyəti SOKAR-ın prezidenti, vitse-prezidentləri bununla birlikdə idarə heyətidir. Yəni, idarə heyəti dedikdə sırf həmin müəssisənin gündəlik idarə etməsini həyata keçirən, onlar qarşısına qoyulan hədəflərə çatmaq üçün qərarları verən, müəssisənin fəaliyyəti ilə bağlı olaraq gündəlik nəzarəti həyata keçirən idarə edici, ali idarə edici şəxslər nəzərdə tutulur. Yəni, burada dediyimiz kimi, SOKAR-ın hazırdakı prezidenti, vitse-prezidenti bunlar birlikdə SOKAR-ın idarə heyətini təşkil edir. Yəni, sualdan mən belə başlayacağım, yəni heç bir dəyişiklik nəzərdə tutulmur. Olacaq ümumi yığıncaq, olacaq müşahidə şurası, müşahidə şurası cənab prezidentin fərmanı ilə təsdiq edilib və olacaq idarə heyəti. Və müşahidə şurası idarə heyəti ilə birlikdə məsləhətləşərək, birlikdə müzakirə apararaq şirkətin daha da inkişaf etməsi istiqamətində fəaliyyət göstərəcəklər. Doğru başa düşdümsə, dövlət neft şirkətinin rəhbərliyi öz fəaliyyətini davam elətdirir. Sadəcə olaraq, müşahidə şurası qarşısında hesabat xarakterli. Tam doğrudur. Yəni, müşahidə şurasının əsas məqsədi də ondan ibarətdir ki, şirkət tərəfindən orta uzun müddətli inkişaf strategiyalarının baxılaraq təsdiq edilməsi, şirkətin gəlir və xərclər simetasının, yəni büdcəsinin təsdiq edilməsi. Sadə dillə desək, artıq SOKAR tərəfindən icra olunmalı olan yeni investisiya layihələri, yeni inkişaf layihələri müşahidə şurasına çıxarılır. Müşahidə şurasında bunlar geniş ətraflı müzakirə aparılır və bunlar arasında komissiya cəhətdən rentabilli, ölkənin milli maraqlarına uyğun olan layihələr seçilir və onların icrası maliyyələşdirilir. Müşahidə şurasını və idarə heyəti arasında münasibətlər ondan ibarətdir ki, bu bir növ idarə heyətinin verdiyi qərarların bir daha sınaqdan keçməsi və həmin qərarların düzgünlüyünün əslandırılmasının gücləndirilməsinə xidmət edir. Yəni, idarə heyəti artıq öz baxışlarını, layihə seçimlərini formalaşdırır və onları müşahidə şurasında öz baxışlarını müdafiə edir. Və müşahidə şurasında sizə baxsanız ki, yəni müxtəlif qurumların nümayəndələrinin olmağı həmin layihələri müxtəlif aspektlərdən nəzərdən keçirilməsi, müxtəlif aspektlərdən təhlil edilməsini təmin edir ki, bu da qəbul edilən qərarların düzgünlüyünü, qəbul edilən qərarların uzun müddətdə
nəzərdə tutulan hədəflərə aparacağına daha çox garanti verməsinə, zəmanət verməsinə xidmət etmiş olur. Əslində, bu vəziyyətin yaranmasının tarixçəsində biz sizinlə yaxşı xatırlayırıq da, Prezidentin keçirdiyi məşhur müşavirədə bir sıra dövlət qurumları, o cümlədən dövlət neft şirkətinə iradlar bildirilmişdir. Tətbiq olunacaq bu mexanizmdən, bu modeldən sonra nə gözləyirsiniz? Yatırılan birinci investisiyalar səmərə gətirəcək. Bir daha qeyd etdim ki, Müşahidə Şurası, Ümumiyyət Azərbaycan İnvestisiya Holdingi dövlət müəssisələri ilə münasibətdə dövlətin səhmdar kimi maraqlarının qorunmasını təmin edir. Səhmdarın da marağı nədir? Gəlir əldə etmək. Eyni zamanda bu dövlət müəssisələri olduğuna görə burada dövlətin ümumi iqtisadi maraqlarının və strateji maraqlarının təmin olunması da zərurəti yaranır. İndiyə qədər bu müəssisələrdə, Müşahidə Şurası olmayan müəssisələrdə bir növ maraqlar toqquşması yaranırdı. Amma indi Müşahidə Şurası yaradılmaqla dövlət həm siyasət verici, tənzimləyici funksiyaları ilə müəssisəni idarə edən kommersiya funksiyalarını bir növ ayırmış olur. Müəssisə idarə heyətimiz, SOCAR timsalında dediyiniz prezident, vice-prezidentlər, bunlar onun kommersiya müəssisəsi kimi idarə edilməsinə cavabdeh olan şəxslərdir. Artıq müəyyən investisiya qərarlarında, şirkətin uzunmüddətli inkişaf strategiyasında, Azərbaycan Respublikasının uzun dövlət maraqlarının, milli maraqlarının, iqtisadi maraqlarının qorunması ilə bağlı hansı aspektlər nəzərə alınmalıdır, bunlar Ümumi Yığınca və Müşahidə Şurası tərəfindən təqdim olunacaq həmin danışıqlarda, müzakirələrdə. SOCAR-ın dövlət şirkəti statusundan nəzarət paketi dövlətdə olan səhmdar cəmiyyətə çevrilmə ehtimalı nə dərəcədə realdır? Bununla bağlı olaraq SOCAR-ın hər hansı qismən özəlləşdirilməsi məsələsi gündəmdə deyil, nəzərdə tutulmur. Eyni zamanda Azərbaycan İnvestisiya Holdingini idarə etməsə verilən digər dövlət müəssisələri müəyyən müddətdən sonra bəziləri qismən və tam özəlləşdirilməsi mümkündür. Və bununla bağlı olaraq yəni ətraflı təhlillər aparılmalıdır, ətraflı araşdırmalar aparılmalıdır. Bunun da əsas məqsədi nədir? Birincisi, bu müəssisələri maliyyə cəhətdən daha da güclü olduqdan sonra, bunlarda korporativ idarə etmə, maliyyə şəffaflığı yaradıldıqdan sonra, hər hansı bir dövlət müəssisəsinin özəlləşdirilməsi maraqlı olan investorla danışıqlarda dövlətin maraqlarını daha yaxşı müdafiə etmək mümkün olacaq. Çünki artıq bəlli, şəffaf olan biznesdən söhbət gedəcək və burada dövlət daha çox əlavə dəyər əldə edə bilər bu qismən yaxud tam özəlləşdirmədən. İkinci məsələ ondan ibarətdir ki, bu qərara verilərkən tam ətraflı araşdırmalıdır ki, bu dövlət tərəfindən idarə edici olduqda, dövlət idarə etdiyi də, yaxud dövlət mülkiyyətində olduqda və özəl mülkiyyətdə olduqda bunun Azərbaycan üçün üstünlükləri və çatışmazlıqları nədir? Və burada yenə də ola bilər ki, elə bir dövlət müəssisəsi, sosial onun qarşısına qoyulan öhdəliklər və dövlətin maraqları onun dövlət mülkiyyətində qalmasını zərur etsin. Lakin bu zərurət varsa da belə, bu əsaslandırılmalıdır ki, nəyə görə bu dövlət müəssisəsi tam dövlət mülkiyyətində qalmalıdır. Bütün bunlar isə ətraflı təhlillərin araşdırmanın aparılmasından irəli gələn bir qərarlar olacaq. SOCAR və dövlətə məxsus daha 21 şirkət və cəmiyyət Azərbaycan İnvestisiya Holdingi idarəçiliyinə verilib. Biz digərlərinin də idarəçilik və maliyyə fəaliyyətinin optimallaşdırılması yönündə hansı addımları yəqin ki, müşahidə edəcəyik? Bu nə vaxt baş verəcək? Addım və addım bu xəbərlər görünəcək. Söhbət nədən gedir? Azərbaycan İnvestisiya Holdingi özü də yeni yaranmış bir təsisatdır. Və bu yeni yaranmış təsisat birdən-birə bütün müəssisələrin eyni vaxtda idarə etməyə verməsi onun səmrəliyini müsbət təsir etməyəcəkdir. Buna görə qəbul edilmiş qərara görə dövlət müəssisələri hissə-hissə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə verilir. Bu, həm Azərbaycan İnvestisiya Holdingi-nə həmin müəssisələrlə səmrəli dialoqun qurulması, eyni zamanda həmin müəssisələrlə inkişafı ilə bağlı olaraq baxışların formalaşdırılmasına imkan verir. Və bu müəssisələr artıq bilirsiniz ki, 4 müəssisə idarə etməyə təqdim olunmuşdur. Bu, Dövlət Neft Şirkəti, Bakı Beynəlxalq Dəniz Limanı, Xəzər Dəniz Gəmiçiliyi və Azərqold müəssisəsidir. Cənab Prezidentin fərmanında digər müəssisələr bu yaxınlarda da Baku Basta idarə etməyə verilir. Və onlarla bağlı hissə-hissə qərarlar qəbul edildikcə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə veriləcək. Və Azərbaycan İnvestisiya Holdinginin bütün müəssisələrə yanaşması vahid olacaq. Yəni, hamısında vahid korporativ prinsiplərdən çıxış edəcək. Hamısında düzgün korporativ idarə etmə strukturu, yəni idarə heyəti, müşahidə şurası, ümumi qıncağın funksiyaları arasında dəqiq, şəffaf bölgü aparılacaq. Hər bir idarə etmə qurumu öz funksiyalarının
öz öhdəliklərinin nədən ibarət olduğunu başa düşəcək. Yəni biz müşahidə şurasının danışdığında bu yalnız hər hansı bir qərarlar verən bir qurum deyil. Eyni zamanda dövlət qarşısında öhdəlik daşıyan bir qurumdur. Çünki dövlətin maraqlarının qorunması bilavəsitə müşahidə şurasında verilən qərarların asılı olduğuna görə müşahidə şurasının üzvləri həmin qərar verməklə yanaşı öz öhdəliklərini də anlayır və bu öhdəliklərdən irəli gələrək dövlətin maraqlarının ən yüksək səviyyədə, ən düzgün şəkildə mühafizə edilməsi istiqamətində fəaliyyət göstərirlər. Prezidentin iqtisadi kursu ilk növbədə sahibkarlığın inkişafını yeni, daha etibarlı və daha keyfiyyətli mərhələyə daşımaqdır. Yəni, bütün bu dəyişikliklər sahibkarlığın inkişafına nə dərəcədə təsir göstərəcək? Çox gözəl sualdır, Mirşah müəllim. Dövlət müəssisələri iri, eyni zamanda tenderlər və sifarişlər verən müəssisələrdir. Və bu dövlət müəssisələrinin satın alma siyasətində və satın alma prosedurlarında da müvafiq təkmilləşmələr aparılacaq. Bunun sayəsində özəl sektora, xüsusilə kiçik orta sahibkarlara iri müəssisələrin sifarişlərinin qarşılanmasında, yəni onların keçirdiyi satın almalarda daha fəal, daha səmərəli şəkildə iştirak etməsinə imkanların yaradılması nəzərdə tutulur. Satın alma prosedurlarının təkmilləşdirilməsi özəl sektor üçün bir növ yeni sifarişlər mənbəyi olacaq. Yeni sifarişlər mənbəyi yeni iş yerləridir, həmin müəssisələrin daha da böyüməsi, artması şərait yaradan bir amildir. Bununla yanaşı dövlət müəssisələrində satın alma prosedurlarında əlbəttə ki, müvafiq keyfiyyət standartları olacaq. Və həmin keyfiyyət standartlarını bəlli olduqdan sonra artıq kiçik orta sahibkarlıq subyektləri və özəl sektor ümumilikdə həmin keyfiyyətdə məhsulları istehsal etməyə başladıqda bu onların ümumi rəqabət qabiliyyətini də artıracaq. Yəni artıq bunlar genişlənir, böyüyür, yüksək keyfiyyətli məhsulları istehsal edir. Əgər sənin yüksək keyfiyyətli məhsulun varsa, dövlət sifarişlərindən başqa artıq xarici bazalarda çıxmaq rahat olur. Çünki xarici bazalarda rəqabət mühitində keyfiyyət və qiymət amili əsas qərar verilənlərində əsas nəzərdə tutulan parametrlərdir. Və Azərbaycanda da dövlətin dəstəyi nəticəsində özəl sektor inkişaf edir. Azərbaycanda əlverişli biznes mühiti yaradılmışdır. Xarici investorlar Azərbaycana məmnuniyyətlə gəlir, burada fəaliyyət göstərir. Eyni zamanda bizim kiçik orta sahibkarlıq sektoru da davamlı olaraq inkişaf edir. Mən niyə görə davamlı olaraq kiçik orta sahibkarlığı deyirəm? Çünki biz özəl sektorda danışanda İri şirkətlər yanaşı kiçik orta sahibkarları da unutmamalıyıq və bizim ümumiyyətlə baxışımız, cənab prezidentin də özəl sektorun dəstəklənməsinə yönəlmiş siyasətində kiçik orta sahibkarlığa xüsusi önəm verilir. Və dövlət müəssisələrində sifarişlərinin özəl sektor və kiçik orta sahibkarlığa daha çox cəlb etməsi onların inkişafına bir mənalı olaraq müsbət töhfə verəcəkdir. Eyni zamanda siz anti-insar məsələsinə toxundunuz. Biz Azərbaycanda əlbəttə ki, sahibkarlıq mühitinin daimi təkmilləşdirilməsi istiqamətində işlər görürük və bunun da əsas belə deyək, ana xətlərindən biri rəqabət mühitinin formalaşdırılmasıdır. Ədalətli rəqabət mühitinin formalaşdırılmasıdır. Və ədalətli rəqabət mühitinin formalaşdırıldığında özəl sektor sahibkarlar daha düzgün, şəffaf şəkildə rəqabət aparırlar və həm də özləri də inkişaf edirlər. Və bizim anti-insar xidməti bununla bağlı olaraq fəaliyyət göstərir. Həm rəqabət pozuntu halları olduqda qanuna müvafiq şəkildə tədbirlər görür. Əgər orada hər hansı bir cinayət tərkibi varsa bu əməllərdə onunla bağlı hüquq mühafizə orqanlarına müvafiq müraciətlər olunur, sənədlər təqdim edilir. Eyni zamanda bilirsiniz ki, dövlət satın almaları sahəsində İqtisadiyyat Nazirliyi Sosial İnnovasiyalar Dövlət Agentliyi ilə birlikdə elektron platforma yaratmışdır. Həmin elektron platforma vasitəsilə də sahibkarlar satın almalarda iştirak edirlər. Əlbəttə, istənilən yenilik mütəmadi olaraq təkmilləşdirilmələri tələb edir. Bu istiqamətdə də İqtisadiyyat Nazirliyi dediyim alətlərin daimi olaraq təkmilləşdirilməsini əsas hədəflərdən biri kimi öz qarşısına qoymuşdur. Bu elektron platformadan danışırıqsa biz onda onlayn kredit platformasından da danışaq da. Bu nə dərəcədə asanlaşdırır, nə dərəcədə effektivləşdirir bu sahədəki işi? Elektron kredit platforması vasitəsilə sahibkarlar onlayn formatda kredit üçün müraciət edirlər və həmin kredit müraciəti daxil olduqdan sonra bu eyni zamanda onların 3 bank arasında seçim etmək imkanı da yaradır və həmin müraciət həm sahibkar inkişaf fondu, həm də banklar, müvəkkil banklar tərəfindən eyni vaxtda baxılır. Və bütün qərarlar orada artıq aydın, şəffaf şəkildə verilir. Sahibkar öz müraciətinin harada baxıldığını, qərarın nə olduğunu
müsbət qərardırsa, artıq kreditin alınmasına bağlı növbəti adımı atır. Əgər qərar mənfidirsə, o başa düşür ki, hansı çatışmamazlığa görə bu qərar mənfi olmuşdur. Onu qısa müddətdə düzəldir və yenidən kredit üçün müraciət edir. Ümumiyyətlə, hazırda bu platforma pandemiya dövründə zərər çəkmiş sahibkarlara dəstək mexanizmlərinin biri kimi irəli sürülmüşdür. Lakin bunun uğrunu və sahibkarlar tərəfindən müsbət qarşılanmasını nəzərə alaraq, artıq bütün güzəşli kreditlərin müəyyən müddətdən sonra bu platforma vasitəsilə verilməsi istiqamətində işlər aparır. Ümumiyyətlə, biz elektron platformadan danışarkən rəqəmsallaşma bunun əsas belə deyək, əlamətidir. Rəqəmsallaşma isə biz hamımız qəbul edirik ki, orta və uzun müddətdə rəqabət qabiliyyəti olmaq istəyən istənilən ölkə öz rəqəmsal transformasiyasına başlamalıdır və dövlət xidmətləri də o cümlədən rəqəmsal platformada verilməlidir. Bu həm şəffaflığı artırır, həm səmərəliliyi artırır, həm vaxt tələb olunan müddətlərin qısalmasına səbəb olur. Eyni zamanda hamının görə biləcəyi, hamının izləyə biləcəyi bir şəffaf platformada qərarlar qəbul edilir ki, bu da sonunda hər hansı bir xoşa gəlməz halların mövcudluğunu minimuma indirmiş olur. İstər elektron platforma, istər onlayn kredit platforma, ümumiyyətlə sizin dediklərinizdən belə başa düşdüm ki, insan təması olmadan münasibət artıq prioritetlər prioritetinə çevrilir. Bu baxımdan hesab eləmək olarmı ki, Davos standartları artıq Azərbaycan iqtisadiyyatının bütün onurğasını təşkil edir və ya Azərbaycan təfəkkür etibarilə Davosa köklənir? Bu Dünya İqtisadi Forumu bu istiqamətdə əsas təşəbbüskarlardan biridir, amma yeganəsi deyil. Çünki 4-cü sənaye inqilabı ilə bağlı olaraq dünyanın bütün ölkələrində proseslər gedir və Azərbaycan da bu proseslərə tam qoşulmuşdur. Cənab Prezidentin bu yaxınlarda imzaladığı fərmanla Azərbaycanda 4-cü sənaye inqilabının təhlili və əlaqələndirilməsi, koordinasiyası publik hüquq şəxsi yaradılmışdır və əsas məqsəd Azərbaycanda yeni innovativ texnologiyaların Azərbaycanda rəqəmsal mühitin formalaşmasına dəstək verməkdir. Burada həm bu sahədə çalışan innovatorlarla, buna futuroloq deyilər, yəni gələcək texnologiyaları indidən görən şəxslərin cəlb edilməsi, eyni zamanda elm və təhsil sistemində olan insanlarla birlikdə fikir mübadilələrinin aparılması və bu fikir mübadiləsinə irəli gələn təşəbbüslərin, siyasət tədbirlərinin, tənzimləyici tədbirlərin müəyyən edilməsi nəzərdə tutulur. Siz tam haqlı olaraq qeyd edirsiniz ki, bu standartları, yəni Davos standartları, alanlı standartları, yəni rəqəmsallaşmanı, innovasiyanı, 4-cü sənaye inqilabının alətlərini qəbul etməmək artıq belə bir seçim deyil, bu zərurətdir. Rəqəmsallaşmanı bir seçim kimi nəzərdən keçirə bilməliyik. Bu bir zərurətdir, bunu biz etməliyik və bunu etmək üçün də biz Azərbaycanda bu sahədə olan mütəxəssislərdən, eyni zamanda gənc kadrlardan istifadə etməliyik və bu da əlbəttə ki, ölkənin uzun müddətdə rəqabət qabiliyyətli olmasına müsbət təsir edən bir faktordur və bunu danmaq olmaz. Bu 4-cü sənaye inqilabı, rəqəmsallaşma heç bir ölkənin istəyinə və ixtiyarinə asılı olmayaraq baş verən qlobal bir prosesdir. Və bu prosesi düzgün anlamaq və bu prosesə qoşulmaq, bu prosesdə fəal olmaq üçün məhz müvafiq adımların atılması nəzərdə tutulur. Və cənab prezidentin 2020-ci ildə Davosda imzaladığı bu müqavilədən sonra, anlaşmadan sonra Azərbaycanda 4-cü sənaye inqilabının mərkəzinin yaradılması Azərbaycanı Dünya İqtisadi Forumu ilə bu sahədə əməkdaşlıq edən çox az sayda nadir ölkələrdən birinə çevirmişdir. Yəni biz hamımız anlayırıq ki, Dünya İqtisadi Forumu və 4-cü sənaye inqilabı mərkəzi bu çox belə deyək, öndə gələn aparıcı texnologiyalardan biz danışırıq və aparıcı qurumlardan danışırıq və Azərbaycanın həmin qurumla əməkdaşlıq etməsi, onun 4-cü sənaye inqilabı mərkəzlərinin birinin, afil edilmiş mərkəzinin Azərbaycanda yaradılması, ölkədə aparılan düzgün iqtisadi siyasət, ölkədə aparılan uğurlu iqtisadi inkişaf strategiyası və xarici investorlar üçün, ümumiyyətlə, innovasiyalar, rəqəmsallaşma üçün yaradılmış mümbüt şəraitin olmasına dəlalət edir. Rövşən müəllim, gedən proseslər ölkədə iqtisadi, fiziki, maliyyə arxitekturasını tamam dəyişir. Biz bunun şahidiyik. Yığcamlaşmalar var, yuvarlaqlaşmalar var, ixtisarlar var, eyni zamanda ekstensiv dəyişikliklər var. Bütün bunlar üzərində. Məsələn, elə bu məntiqdən çıxış eləyərək belə bir sual vermək istəyirəm.
Biz indi sənaye parklarını görürük və sənaye parklarından tələbləri görürük. Onların Azərbaycan təsərrüfatına, iqtisadi təsərrüfatına, sənaye təsərrüfatına gətirdiyi yenilikləri görürük. Amma soruşmaq istəyirəm, bu sənaye parkları nəyi əvəz edir? Nəyi dəyişir? Nə idi əvvəl və indi dönüb olur sənaye parkı? Ümumiyyətlə, sənaye parkları və sənaye məhəllələri konsepsiyasının əsasında investorların, yəni sahibkarların rahat şəkildə gəldiyi və öz müəssisələrini qurduğu bir şəraitin yaradılmasıdır. Bildiyiniz kimi, sənaye parklarında dövlət tərəfindən özəl sektorun yaradacağı sahəyə qədər bütün infrastruktur təminatı təmin olunur. Yəni, artıq investor onun qaz, elektrik, su təminatı ilə bağlı olaraq texniki şərtlərin alınması, onların çəkilməsi, onlarla məşğul olmur. Artıq dövlət onlara, ingilis dilində belə bir termin var, plug and play, yəni gəl qoşul. Dövlət onlara bütün infrastruktur təminatı olan sahəni verir. Investor öz vəsaiti hesabına orada istehsal müəssisəsini yaradır. Üstəgə sənaye parklarında və sənaye məhəllələrində müəyyən güzəşlərin də tətbiqi nəzərdə tutulur. Bu imkan verir ki, sahibkarlar güzəşli şərtlərlə, yəni gömrük rüsumu və əlavə dəyər vergisi olmadan aparıcı texnologiyaları Azərbaycana gətirə bilsin və eyni zamanda onların fəaliyyətinin müəyyən dövrü üçündə mənfəət vergisindən azad olmalar, əmlak vergisindən və torpaq vergisindən azad olmalar nəzərdə tutulur. Bu nə verir? Bu ona imkan verir ki, artıq sahibkarlar öz investisiya büdcəsi, yəni bilirik ki, hər bir müəssisənin, hər bir özəl sektorun müəyyən bir büdcəsi var, ondan artıq xərcləyə bilməz. Amma bu güzəşləri verdikdə həmin büdcə çərçivəsində daha qabaqcıl, daha innovativ texnologiyaların gətirilməsi imkanı yaranır. Bu isə öz növbəsində istehsal olunan məhsulların daha keyfiyyətli, daha rəqabət qabiliyyətli olmasına şərait yaradır ki, rəqabət qabiliyyətli, keyfiyyətli məhsul bu yalnız yerli bazar deyil, bu artıq regional və beynəlxalq, ümumiyyətlə beynəlxalq bazardan söhbət gedir. Və bununla da Azərbaycandakı özəl sektor sənaye parklarında və sənaye məhəllədə yerləşməklə, bu güzəşlərdən faydalanmaqla Azərbaycan iqtisadiyyatına daha çox töhfə vermiş olur. Eyni zamanda özü də rəqabət qabiliyyəti, keyfiyyətli məhsulları həm yerli, həm də xarici bazarlara çıxarmaq imkanı əldə edir. Düşünürəm ki, işğaldan azad olunmuş ərazilərin də inzibati ərazi vahidi, böyük bir inzibati ərazi vahidi olaraq Azərbaycan xəritəsinə bərpa edilməsi yeni idarəçilik texnologiyası ilə daha əlverişli iqtisadi siyasi perspektiv açacaq qarşımızda. Müsahibəyə razılaşdığınız və kifayət qədər maraqlı məlumatlar verdiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəflə danışırdıq. Yeni iqtisadiyyat şərtləri və yeni idarəetmənin səmərəsindən və həm də hər bir vətəndaşa maddi komfort təmin edən gələcəyimiz üçün görülən işlərin baza prinsiplərini. Prezidentin yeni Azərbaycan modeli planetin milli və bəşəri gələcəyinin uğurlu mənzərəsi olacaq. Bu şəksizdir. Amma bundan ötürü onun verdiyi tapşırıqları icra etmək lazımdır. İcra etmək üçün o tapşırığı anlamaq lazımdır. Anlamaq üçün yüksək, zəki hazırlığa malik olmaq, ali intellektual imkanlara malik olmaq lazımdır. Çünki bəzi hallarda mənim tərəfimdən verilən tapşırıq müəyyən müddət ərzində icra edilir, ondan sonra icra edilmir, yaxud da ki, unudulur, yaxud da ki, hansısa başqa xoşa gəlməz hallar meydana çıxır. Ona görə dövlət qurumları, nazirliklər, dövlət şirkətləri, onlar mənim göstərişlərimi axara qədər icra etməlidirlər və belə olan halda heç bir yerdə aksama olmayacaq. Məsələnin ən vacib tərəfi də elə budur. Aydındır ki, elə bu səbəbdən 4-cü sənaye transformasiyasının tələbləri ilə bugünlərdə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin əməkdaşlarının həbs etdiyi Masallı rayon Mərkəzi Xəstəxanasının direktorunun mənəvi keyfiyyətləri üst-üstə düşmür. 4-cü sənaye inqilabı və inqilabçılığı ən imkansız vətəndaşların cibinə girən, balasının boğazından kəsən əxlaqın daşıyıcılarına da qarşıdır. Bugün Azərbaycanı rəqəmsal dünyanın aparıcı dövlətlərindən birinə çevirmək kursu götürən Əliyevə qarşı daha təhlükəli daxili düşmən belələridir. Dövlət dünyanın sağlamlaşdırılması hərəkatının önündə gedir. Əlahidə götürülmüş məmur isə xəstələndirməklə məşğuldur. Həm rüşvəti təşviq etməklə, həm də cəmiyyəti əlilləşdirməklə. Bizə yeni insan lazımdır. Yeni insanın formalaşdırılmasında isə iki qurumun xüsusi rolu var. Təhsil Nazirliyi və Mədəniyyət Nazirliyi. Məhz bu iki qurum yeni insanın həm iç, həm bayır portretini tərtib edir. Ona yeni antropoloji görünüş təklif edir.
pandemiya dövrünün xüsusi şartları daxilində bu qurumların iş sxemi xeyli dərəcədə fərqlidir. Amma yeni insan becərmək, onu yeni zamanın modern ehtiyaclarına hazırlamaq vəzifəsi, borcu, öhdəliyi dəyişməz qalır. Yeri gəlmişkən, rüşvət, korrupsiya, uğurlamaq yalnız xəstələrə və ya xəstəxanalara məxsus mənəbi nasızlıqlar deyil ki, bir ildən biraz artıq əski olar ki, Mədəniyyət Nazirliyinin də qapısından qara niqablılar keçmişdi və bu niqab bizə tanış olan aktyor, aktrisa simvolu maskalara qətiyyən bənzəmirdi. Beləliklə, yeni Mədəniyyət Nazirimiz Anar Kərimov geniş, amma düşünürəm ki, maraqlı söhbət alındı. Mənim bildiklərimi indi siz də biləcəksiniz. Buyurun, studiyaya müsahibədən sonra qayıdacaq. Anar müəllim, nədən başlamışsınız? Nəzər alsaq ki, mədəniyyət asılqandan başlayır. İyun ayında Cənab Prezident tərəfindən məni nazirin vəzifələrini icra edən, təyin edəndə bir çox tapışıqlar verdi. Çoxlu məsələlərlə bağlı fikir mübadiləsi oldu. Yəni, öz təlimatlarını, tapışıqlarını verdi. Hətta mədəniyyət sahəsində olan nöqsanlar haqqında da danışdı və ondan dərhal sonra bu islahat prosesinə nazirlikdə başladıq. Amma ondan başlamamışdan əvvəl hər tərəfli təhlil aparıldı. Yəni, Cənab Prezidentin də qeyd etdiyi o sahələr üzrə hər tərəfli təhlillə başladıq və mən hətta deyərdim, bu təhlil indiyə dək də davam edir. Çünki sahə böyükdür və ona görə də bu sahənin tam təhlil edilməsi, nəzərdən keçirilməsinə ehtiyac var. Biz eyni zamanda cəmiyyətimizi də bu proseslərdən kənarda qoymadıq. İctimaiyyətimizə bir sorğu da elan etdik ki, onlar mədəniyyətimizi necə görmək istəyirlər, gələcəyimizi necə, yəni mədəniyyət sahəsində islahatları hansı istiqamətdə aparmasını istərdilər. Eyni zamanda mədəniyyət xadimlərimizlə də eyni belə çox səmimi görüşlər keçirildi, fikir mübadiləsi aparıldı və onların da fikirləri nəzərdən keçirildi. Və nəhayət, dediyimiz kimi o fikirlər toplandıqdan sonra bir islahat qrupu təsis etdiyi, xarici ekspertləri də cəlb elədiyi, beynəlxalq təcrübəni də öyrəndik və Mədəniyyət Naziri olaraq ilk dəfə Mədəniyyət Strategiyası kimi bir sənədin deməli, hazırlanmasına start verdik və hal-hazırda həmin o Mədəniyyət Strategiyasının üzərində işlər aparılır və orada mən artıq ictimaiyyətimiz üçün açıqlamaq istərdim. 4 strateji hədəf bəlli olub, müəyyən edilibdir o strategiyamızda. O da ki, ən vacibi mədəniyyətimizi, mən mədəniyyət deyəndə bizim həm maddi irsimizi, həm qeyri-maddi irsimizi, həm ədəbiyyatımızı qoruyub saxlamaq, ona sahib çıxmaq birincisi, onu qoruyub saxlamaq və inkişaf etdirmək. Bilirsiniz, hər vətəndaş öz mədəniyyətindən fəxr edir. Amma mən hesab edirəm ki, Azərbaycan mədəniyyəti doğrudan unikal bir mədəniyyətdir. Mən özüm xaricdə kifayət qədər çox işləmişəm və müqayisə etmək imkanım olub. Biz də mədəniyyət naziri olaraq, ümumiyyətlə, Azərbaycan vətəndaşları bu mədəniyyətə, əcdadlarımızdan qalan bu mirasa sahib çıxmalıyıq, qorumalıyıq. Bu birinci bir strateji hədəfdir. İkincisi, insanlarımızın və cəmiyyətimizin inkişafında rol almaq. Yəni, mədəniyyət strategiyamızda mədəniyyət naziri olaraq bu insanlarımızın və mədəniyyətimizin inkişafında töhfə vermək. Cənab Prezident də dəfələrlə qeyd etmişdi ki, mədəniyyət bizim milli kimliyimizin, milli ruhda tərbiyə olmağımızda böyük rola sahibdir. Və biz də bu ideyalı rəhbər tutaraq hesab edirik ki, mədəniyyətimiz və nazirliyimiz bu məsələdə xüsusi fəallıqla seçilməlidir və daha çox, necə deyərlər, fəal olub, daha çox tədbirlər görməlidir və hədəf kimi görmür bunu. Qısaca olaraq demək istərdim ki, Mədəniyyət Nazirliyini biz mədəni tədbirlər təşkil edən və onun müəssisələrinə cavabdeh olan nazirlikdən daha çox o mədəni siyasəti və insanların və cəmiyyətimizin inkişafında rol alan bir nazirliyə çevirmək istəyirik və bu da bizim strategiyamızda xüsusi olaraq yer alıb. Üçüncü istiqamət, bu da yeni bir yanaşmadır, yaradıcılıq və yeni yaradıcılıq formalarının aşkar edilməsi, yaradıcı sənayələrin inkişaf etdirilməsidir.
Bu da artıq müasir dünyanın yeni reallıqların tələbləridir. Bunun üçün də biz istərdik öz fəaliyyətimizi cəmləşdirək. Və nəhayət dördüncüsü, bu da ki, beynəlxalq səviyyədə Azərbaycan mədəniyyətinin qorunması və təbliğ edilməsidir. Ağır deyil, mən sizə qalan mirasım və eyni zamanda görməli olduğunuz işin həcmini nəzərdə tuturam. Əslində, ağırlıq deməkdən əvvəl mən hesab edərdim ki, bu daha çox bir məsuliyyətli bir işdir. Məsuliyyətli və hətta deyərdim şərəfli və müqəddəs bir misiyadır. Mən öz-özümdə bunu görürəm və bizim yeni komanda da bunu belə görür. Hesab edirik ki, biz Mədəniyyət Naziri olaraq sistem qurucu bir nazirlikdə işləyirik və bir strateji bir istiqamətdir və bu strateji sahədə təbii ki, fəaliyyətimiz də çox məsuliyyətlidir və bizim özümüzdən çox böyük bir səylər tələb edir. Amma o ki, yaldı ağırlığa təbii ki, sahə çox böyükdür, Mişayim mənim. Bu statistika getsə bir 5000-ə yaxın, 5000-dən çox müəssisədir. 43000-dən çox insan çalışır bu sahədə. Hələ mən deyirəm, bu bizim müəssisələrdə. Amma biz əgər fəaliyyətimizdə hədəf kimi, yeni hədəf kimi ümumiyyətlə yaradıcı sənayəni götürürsə, yəni dövlət sahəsində müəssisələrində çalışmayan, amma ümumiyyətlə mədəniyyət sektorunda sənayədə, mədəni sənayədə çalışan insanları götürsək, bu ümumiyyətlə bəlkə də 100 minlərlə insanlar deməkdir. Böyük bir sahədir, amma biz çox əzimkarıq və inanırıq ki, bu şərəfli misiyanın öhdəsindən layiqincə gələ biləcəyik. Anam mənim, sual verirəm və qarşımda hələlik diplomat görürəm. Gəlin, biraz daha açıq olaq. Məsələn, Azərbaycanın Mədəniyyət Naziri problemlərin üzərinə gedir və siz köhnə insanlarla da üzrə gəlirsiniz, köhnə vərdişlərlə üzrə gəlirsiniz. Bu baxımdan soruşuram, çətindir yoxsa yox? Yəni, insanları dəyişmək, Azərbaycan Prezidentinin təbiricə desək, Davos standartlarına uyğun cəmiyyətin insanlarına çevirmək nə dərəcədə alınır? Uzun illər ərzində formalaşmış bir stereotiplər var və o stereotipləri biz çalışacaq qırmağa. Mən tamamilə sizdən razıyam ki, bu məsələ o bizim sandığımız kimi də hasant bəlkə də olmayacaq. Amma biz bu işə, bu misiyaya inanıb gəlmişik və inanırıq ki, biz bizim bu islahatlarımızla, səylərimizlə, bu düzgün yanaşmayla o stereotipləri qıracaq və cəmiyyətimizdə mədəniyyətimizi bu dediyimiz o strateji hədəflərə xidmət edən bir sahə kimi görəcəyik. Yəni dediyimiz kimi bu texniki bir tədbir təşkil edən nazirlik kimi yox, sahə kimi yox, o strateji məqsədlərə nail olmaq üçün. Yəni, təsadüfi deyil ki, Cənab Prezident öz qəbulunda, məni qəbul edəndə çox önəmli bir məsələlərə toxundu. O dedi ki, deməli, bizim müstəqilliyimizi əlimizdən alandan sonra və biz hər hansı bir dövlətlərin tərkibində olanda bizi mədəniyyət və bizim milli köklərə bağlanmamız, bizim o ənənələrimizə bağlılığımız asimilasiyamızdan saxladı. Yəni, bu çox önəmli bir məsələdir. Yəni, Cənab Prezidentimizin bu məsələyə belə vurğu verməsi onu göstərir ki, biz mədəniyyətimizi məhz bu kontekstdə görməliyik. Mədəniyyətimiz bizim müstəqilliyimizin bir təzahürü olmalıdır. Mədəniyyətimiz bir təhlükəsizliyimizin bir qarantı olmalıdır. Biz özünüz bilirsiniz, hər yerdə işidirik. Enerji təhlükəsizliyi var, qida təhlükəsizliyi var. Mən hesab edirəm ki, biz bu yeni mədəni təhlükəsizliyi də gündəmə gətirməliyik. Nəyə görə? Çünki bu mədəni təhlükəsizlik bizim kənardan olan o təsirlərimizə qarşı bir saxlayan bir immunitet kimi deyərdim, bir qüvvə olaraq olacaq və biz də Mədəniyyət Naziri olaraq da fəaliyyətimizi məhz bu istiqamətdə görürük. Peşəkar diplomatsız, bayaq qeyd elədim. Bu sizə kömək edir, yoxsa mani olur? Məncə kömək edir. Ümumiyyətlə, mən hesab edirəm ki, diplomatiya hər bir sahədə ehtiyacı var, diplomatiya. Yəni, hər birimiz diplomatıq həyatımızda, çünki ailəmizdən götürsək, qonşularımızla ünsiyyətdə hər birimiz diplomat olmalıyıq. Amma o ki, qaldı peşəkar diplomatiya və xüsusilə də UNESCO kimi təşkilatda
Mən hesab edirəm ki, orada doğrudan da çoxlu bu diplomatiyanın o incəliklərini görmək üçün çox gözəl bir məkandır və xüsusilə də mədəni diplomatiyanın. Və mən diplomatiya deyəndə, mən mədəniyyət sahəsində deyəndə mənim üçün bu bir özgə bir sahə deyil. Çünki mən UNESCO-da çalışdığım zaman məhz mədəniyyətimizlə, onun təbliğ olunması ilə, beynəlxalq səviyyədə təbliğ olunması ilə məşğul olurdum. Və bunu da sırf o dediyimiz o mədəni diplomatiya forması ilə edirdi. Və orada o platformalarda çox gözəl bir ifadə var ki, hansı ki mən hesab verirəm ki, bizim gələcək fəaliyyətimizdə də istifadə olunmalıdır. Bu da yumşaq güc. Bu yumşaq güc məhz o mədəni diplomatiyadır ki, sən istədiklərini, istədiyin o gündəliyi başqalarına çatdıra biləsən ki, onlar da bunu necə deyərlər, düzgün həzm edə bilsinlər, qəbul edə bilsinlər. Yəni, istədiyin maraqları məhz o yumşaq gücünə çatdıra biləsən. Və mən bunu UNESCO-da işlədiyim zamanı çox gözəl seyr etdim və gördüm ki, hətta böyük ölkələr hansılarda ki, o yumşaq gücdən savayı həm bərk güc də var, həm orta güc də var. Bu bərk güc deyəndə bu hərbi gücü deyirsən, orta güc də deyəndə iqtisadi gücü deyirəm. Bu güclər spektri onlarda olmasına baxmayaraq, böyük ölkələr nə qədər bu yumşaq gücə önəm verirlər. Və bu da onu göstərir ki, bu nə qədər önəmli bir strateji bir sahədir. Yəni, biz hesab edirik ki, biz bu yumşaq güclə və bu mədəni diplomatiya ilə istədiyimiz o gündəliyi, mədəni gündəliyi dünyada təbliğ edilməsinə və Azərbaycanın düzgün tanıdılmasına nail olacaq. Qarşımda oturan Mədəniyyət Naziri Azərbaycanın, qalib Azərbaycanın Mədəniyyət Naziridir. Və təbii ki, qalib ölkənin Mədəniyyət Nazirinin mədəniyyətə baxışı fərqlidir. Nə eləyəcəksiniz bu baxımdan? Biz nəinki mədəniyyət sahəsində qalibik, ümumiyyətlə, həm siyasi, həm diplomatiya sahəsində qalib çıxmışıq və bu da Ali Baş Komandamızın siyasi iradəsi və qətiyyətli mövqeyi nəticəsində baş vermişdir və bu 44 günlük müharibə nəticəsində əldə etdiyimiz zəfər həm Azərbaycanda, həm regionda və mən hətta deyərdim daha geniş coğrafiyada yeni reallıq gətirmişdir və bu yeni reallıq da təbii ki, qələbə psixologiyasını tələb edir. Və mən çox sevinirəm ki, Azərbaycanda o qələbə psixologiyası artıq cəmiyyətimizdə yaranmaqdadır. Və Mədəniyyət Nazirliyi olaraq bizim də başlıca vəzifəmiz bu münbit şəraitdən, bu yaranmış bu münbit şəraitdən istifadə edərək bizim insanlarımızın şuurlarında və qəlblərində bu qələbə psixologiyasını daha da bərqərar etmək. Bunun üçün əlimizdən gələni etməliyik. Bunun üçün xüsusi strategiyanı fikirləşməliyik. Bildiyiniz kimi, Cənab Prezidentimiz tərəfindən də böyük qayıdış, Qarabağa böyük qayıdış layihəsi başlanıb. Eyni zamanda biz fikirləşirik bu davranış mədəniyyəti kimi konsepsiyasını gətirək ki, bu da dolayısı yolla o qələbə psixologiyamızı, bu qələbə mədəniyyətimizi cəmiyyətimizdə daha da gücləndirə bilək. Biz müxtəlif tədbirlərlə, müsabiqələrlə deyək ki, tutaq ki, və hansı bir başqa təşviq edici, təbliğ edici tədbirlərlə o qələbə mədəniyyətimizi insanlarımızda aşılamalıyıq. Qalib ölkənin platformasına uyğun olaraq sizdən hansı yenilikləri gözləyək? Nəzər alsaq ki, yaradıcı şəxslər adətən xarakter etibarilə sərbəst olurlar. Bu prosesləri necə tənzimləyəcəksiniz? Necə tapacaqsınız orta qızıl xətti ki, sizin istəyinizlə tənzimləmək, cəmiyyətə təqdim eləmək istədiyiniz konseptlə sizə təklif olunan konsept bir-birini tamamlasın və yaxud üstə düşsün. Hazırlanacaq mədəniyyət strategiyasında xüsusi yer vermişik. Yəni, bu xüsusi bir yer almış, ayrılıb bu istiqamətə və burada da təbii ki, dediyimiz kimi artıq bundan dediyim insan və cəmiyyətimizin inkişafı, deməli, yaradıcılıq və yaradıcılıq sənayələrin və bu sahədə çalışan insanların təsisatlandırması, əgər demək olarsa. Çünki bu sahə bizim üçün yeni bir yanaşma olduğu üçün bu sahədə yaradıcı insanların potensialının bir üzə verilməsi üçün, onların cəmiyyətdə, necə deyirlər, yer tutması üçün onların təsisatlandırmasına kömək etmək, dəstək vermək kimi biz öz fəaliyyətimizi görürük. Mədəniyyət Nazirliyi hesab edir ki, bu sahədə
kifayət qədər səylər göstərməli və tədbirlər görməliyik ki, yaradıcı insanlarımız həm bu mümbit şəraitdən faydalanaraq nəsə bir yeni əsərlər ərsiyə gətirə bilsinlər və eyni zamanda da bu sahədən gəlirlər əldə edə bilsinlər. Çünki bu sahədə insanların çalışması üçün onların da eyni zamanda o gəlirlərin əldə edilməsinin də köməklik göstərməliyik. Bizim görkəmli xadimlərimiz, qarifeylərimiz həmişə hansısa bir şəkildə dövlətdən asılı olublar. Azərbaycan prezidentinin təqaüdünün asılı olublar, fəxri hansısa bir mükafatlandırma məbləğinə asılı olublar. İnsanların yaradıcılıqda sərbəst olmasını biz necə elə bilərik ki, maddiyyat bölməsinə də şamil eləyək? Yəni, güclü, istedadlı sənət adamı, incə sənət adamı, mədəniyyət adamı sənətdə, incə sənətdə, mədəniyyətdə qalır. Güclüsüzlər gedirlər bu sənətdən başqa bir sahəyə. Harada ki, tutaq ki, onların bu bacarığına artıq yox, başqa bacarıqlarına ehtiyac var. Bu yaradıcı sənayələrdə çalışan insanları bir yerə toplayan bir təsisatlar qurmalıyıq ki, onlar bu təsisatlar vasitəsilə həm öz problemlərini söyləyə bilsinlər. Çünki onların müəyyən sahələrdə problemləri də var. Tutaq ki, götürək bizim nəşriyyat sektoruna. Nəşriyyat sektorunda çalışan insanların problemləri bu sahəyə qoyulan vergilərdir. Məsəl üçün, onlar bu vergilərindən hansı bir güzəşlərin əldə edilməsi üçün vəsatətlər qaldıra bilərlər. Və onun qaldırılması üçün onların səsi çıxmalıdır. Yəni, bu bir, necə deyərlər, bir təsisat almış, təsisatlanmış bir quruma çevrilməlidirlər ki, onların da səsi dövlət tərəfindən eşidilə bilsin. Və bu təsisatlanmada biz hesab edirik ki, Mədəniyyət Naziri olaraq onlara kömək etməliyik ki, onlar bu təsisatlansınlar, öz problemlərini söyləyə bilsinlər və onlarla dövlət arasında bir körpü rolunu oynayan, bir diyaloq şəraitini yaradan hesab edirik ki, bir Mədəniyyət Naziri kimi biz bu rolu görürük və eyni zamanda dediyimiz kimi onlar üçün o şərait yaradılmalıdır ki, onlar həm öz yaradıcılıqlarına məşğul olsunlar və yaratdıqları əsərlərindən gəlir əldə edə bilsinlər. Və bu da onların gələcək inkişaflarına xidmət edəcək və bu da imkan verəcək, stimul verəcək ki, onlar daha da çox inkişaf etsinlər ya da ki, digərləri bu sahəyə maraq göstərsinlər. Bu tamamilə düz qeyd edirsiniz, qərb modelidir. Və biz çox istərdik ki, bu qərb modeli də bizim özəl xüsusiyyətlərimizin nəzərə alaraq o modeli tədbiq edək və bununla da Azərbaycanda yaradıcı sahəni, yaradıcı sənayəni inkişafına və deyərdim bir keyfiyyətcə bir yeni mərhəliyə çıxmasına imkan yaradaq. Bəs Mədəniyyət Nazirliyinin səlahiyyətləri nə qədərdir? Ölkədə artıq bizim öyrəşdiyimiz, daşlaşmış, mədəni, ictimai, mühitin məzmunu dəyişməyə çatırmı bu səlahiyyətlər və imkanlar? Çox vacib bir məsələdir. Biz hesab edirik ki, Mədəniyyət Naziri olaraq bizim əsas rolumuz tənzimləyici bir. Biz Mədəniyyət Naziri olaraq bizi rolumuzu əsasən bir tənzimləyici bir rol kimi görürük. Və eyni zamanda mədəni siyasətimizin müəyyənləşdirilməsində hesab edirik ki, nazirlik təbii ki, rol almalıdır. Yəni, bizim mədəni siyasətimiz həm ölkə daxilində, həm xaricdə necə olmalıdır, orada görürük. O ki, qaldı sizin qeyd etdiyiniz o məzmun məsələsində. Biz hesab edirik ki, biz nazirlik olaraq daha çox məzmunun yaradılmasını bizim istedantlı insanlarımıza verməliyik. Sadəcə olaraq biz o şəraiti yaratmalıyıq. O dediyimiz kimi, o mümbit, mühit yaranmalıdır ki, bizim insanlarımız, gənclərimiz, xüsusilə də yaradıcı təbəqəmiz bu məzmunu yaratmaq üçün imkanlar olsun. Təbii ki, bu məzmunun yaradılmasında da nazirliyin də rolu olmalıdır. O məzmun o formada olmalıdır ki, o bizim o dediyimiz o strateji hədəflərə xidmət edən olsun. Yəni, o məzmun o bizim strateji hədəflərimə nail olmaq üçün vasitə bir alət olsun. Çünki o strateji hədəflər də dediyimiz kimi bizim o mədəniyyətimizin və milli kimliyimizin, milli mədəmi dəyərlərimizin və milli köklərimizə bağlılığımız təhlükəsizimizin, mədəni təhlükəsizimizin bir şərtləndirən amillərdir. Və bu məzmun da məhz ona uyğun şəraitdə hazırlanmalıdır ki, o deməli hədəflərə də töhfə versin.
Bəs islahatlar barədə planlarınız necədir? Hüquq mühafizə orqanlarının apardığı əməliyyat göstərdi ki, oğurluq keçmiş zamanda da baş verir. Yəni, hətta tarixdən də oğurlamaq təəssüf ki, mümkündür. Biz islahatımızı məhz elə bu istiqamətlərdə görürük ki, biz o negatif halların aradan qaldırılması ilə o islahatlar vasitəsilə cavab verə bilək. Cənab Prezident də öz çıxışında və məni qəbul edəndə də bu məsələlərə xüsusi yer ayırdı. Ona görə də biz hesab edirik ki, deməli, bizim islahat prosesimizdə əsas istiqamətlərdən biri şəffaf və effektiv, səmərəli idarə etmə sisteminin qurulmasıdır mədəniyyət sahəsində. Çox böyük sahədir bildiyiniz kimi və burada da başlıca deməli, meyar şəffaf və səmərəli idarə etmə sisteminin qurulması. Burada bəzi ideyalar artıq var, bəlkə də onları mən istərdim sizlə bölüşəm, belə qabalamaq istəməzdim hadisələri, amma müxtəlif sahələr üzrə publik hüquqi şəxslərin yaradılması. Yəni, bəzi vəzifələrin Mədəniyyət Nazirliyinin aparatından bu publik hüquqi şəxslərə həvalə edilməsi və bununla da Mədəniyyət Nazirliyi aparatının o yükünün azaldılması məsələsidir və beləliklə də o publik hüquqi şəxslər tərəfindən müəssisələrimizə nəzarət edilməsini gücləndirməsi. Ya, bu da dediyimiz kimi həm şəffaflığa, həm də ki, səmərəli idarə etməyə tövbə verəcəkdir. İkinci çox vacib islahat istiqaməti insan resurslarının güclənilməsi. Bilirsiniz, hər bir islahatın şərtləndirən amil o insan resurslarına bağlıdır. Yəni, bu insan resurslarının güclənilməsi və bu sahədə peşəkar kadrların yetişdirilməsi çox vacib bir məsələdir və Mədəniyyət Naziri olaraq da biz bu məsələdə xüsusi diqqət ayıracaq. Digər önəmli məsələ müasir infrastrukturun yaradılması. Beynəlxalq standartlara cavab verən, optimal funksiyalı əhatə edən müasir infrastrukturun yaradılmasıdır ki, o da eyni zamanda sizin də qeyd etdiyiniz kimi o süni intellekti özündə tətbiq edən, o rəqamsallaşmanı özündə tətbiq edən infrastrukturdur. Digər vacib sahə hüquqi bazanın təkmilləşdirilməsidir. Bilirsiniz, hüquqi bazanın yenilənməsinə ehtiyac var və biz hesab edirik ki, bu bizim bu islahat prosesimiz ona gətirib çıxaracaq ki, biz hüquqi bizim bazamızın təkmilləşdirilməsi, qanunvericiliklərimizin yenidən nəzərdən keçirməliyik. Və nəhayət çox vacib bir sahə istiqamət, iqtisadi modellər, dayanıqlı maliyyələşmənin təmin edilməsi və eyni zamanda özəl sektorun mədəniyyət sahəsinə cəlb edilməsidir. Məqsəd, deməli, bu sahədə çalışan insanların maddi rifahının artırılması, yəni onların əmək haqlarının heç də yüksək olmadığını nəzərə alaraq, bu, deməli, bu iqtisadi modellərin gətirilməklə, özəl sektoru bu sahəyə cəlb etməklə, bəlkə də mən burada deyərdim, özəl sektoru bu sahəyə təşviq etmək məqsədi ilə eyni zamanda bəlkə də bir vergi güzəşlərinin də nəzərdən keçilməsini biz fikirləşə bilərik. Bu sahəyə sərmayələrin gətirilməsi və beləliklə də mədəniyyət sahəsində dövlətin o göstərdiyi o yükün azaldılması. Yəni, bu sahədə bildiyiniz kimi, ümumiyyətlə, mədəniyyət sahəsinə dövlət tərəfindən çox küllü miqdarda şeylər göstərir, dəstək verilir. Yəni, tam demək olar ki, dövlətin dotasiyasındadır. Və bu iqtisadi modelləri bu sahəyə cəlb etməklə, dayanıqlı maliyyələşməni təmin etməklə dövlətin bu sahədə yükünü azaldılması, eyni zamanda bu sahədə çalışan insanların daha yaxşı maaş almasını, əmək haqlarının artılmasına, mükafatlandırmasına kömək etməkdir. Anar müəllim, biraz əvvəl mən belə bir sual verdim sizə. Qalib ölkə, qalib ölkənin mədəniyyət naziri. Bu, ilk baxışda emosional ifadədir də. Amma bu, eyni zamanda işğaldan azad olunmuş ərazilər ifadəsidir həm də. Və şübhəsiz ki, Mədəniyyət Nazirliyi, bu cümlədən də şəxsən siz, həmin ərazilərin
mədəniyyət problemlərinin də bərpasına yönələcəksiniz. Buradan iki sual çıxır. Bir sual sizin birbaşa bu sahəyə cavabdeh olan məmur kimi, dövlət məmuru olaraq münasibətiniz. Bir də var ki, mən eyni zamanda işğaldan azad edilmiş ərazilərimizə beynəlxalq münasibəti qiymətləndirməsi istəyərdim. Qələbə mədəniyyəti də tam Qarabağımıza qayıdışla bağlı olan bir məsələdir. O dediyimiz kimi, o böyük qayıdış çərçivəsində orada bizi həm bərpa işləri gözləyir, həm eyni zamanda o mədəniyyəti Qarabağa qaytarmaq. Mən bunu xüsusilə də belə deyirəm, çünki mədəniyyətimizi yox, mədəniyyəti Qarabağa qaytarmalıyıq. Çünki 30 il ərzində orada mən deyərdim ki, mədəniyyət məfhumu yox idi. Çünki oradakı o baş verən o vəhşilikləri biz görəndə və mən onu şəxsən özüm şahid olmuşam, Füzuli və Ağdama səfər etmişəm bizim İSESK nümayəndə heyəti ilə və o vəhşilikləri, o qəbristanlıqların dağıdılmasını və heç bir binanın sağ qalmamasını özüm görmüşəm və bu da bir daha da onu göstərir ki, orada ümumiyyətlə mədəniyyət məfhumu yox idi. Əgər insanlar, oradan çıxan insanlar ağacları kəsirdilirsə, evləri yandırırlarsa, ev heyvanları öldürürlərsə, bu deməkdir ki, orada mədəniyyət yox idi. Ona görə də bizim kampaniyamız, bizim məqsədimiz o qələbə mədəniyyəti çərçivəsində mədəniyyəti Qarabağa qaytarmaqdır. O böyük qayıdış layihəsi çərçivəsində və eyni zamanda da adət ənənələrimizi, o mədəni ruhumuzu ora qaytarmasıdır. Amma o, təbii ki, o vaxt baş verə bilər ki, ora bizim insanlarımız, məcburi köçkünlərimiz qayıtsınlar. Yəni, insanlarımız ora qayıtmadan o istədiyimiz o mədəni ruhu biz ora qaytara bilməyəcəyik. O adət ənənələrimizi qaytara bilməyəcəyik. Ona görə də Mədəniyyət Naziri olaraq artıq biz bu işlərə başlamışıq. Hal-hazırda da müraciətimiz olub ictimaiyyətimizə, xüsusilə də Qarabağdan olan insanlara ki, onların xatirələrində olan adət ənənələri bizə göndərin, biz onların canlandırılmasında və gələcəkdə Qarabağımızda necə deyərlər, tədbiq olunmasına imkan yaradacaq və dəstək olacaq. O ki, qaldı beynəlxalq reaksiya bu məsələyə, mən heç də o reaksiyanın razı deyiləm, tam da razı deyiləm. Biz əslində gözləyirdik ki, beynəlxalq təşkilatlar, xarici dövlətlər, beynəlxalq bəlkə də media qurumları bu məsələyə daha ədalətli və beynəlxalq hüquq normalara əsaslanan bir mövqe sərgiləyərdilər. Amma təəssüflər olsun ki, biz bu məsələdə qərəzli yanaşmalar, hətta Azərbaycana qarşı qara yaxma kampaniyaları gördük. Təbii ki, burada erməni lobbisinin, diasporasının da rolu var. Amma ümumiyyətlə, tək onların yox, onların havadarlarının da burada fəaliyyətini qeyd etmək istərdim. Sanki belə bir təsəvvür yaratmaq çalışırdılar ki, Azərbaycan tərəfi o xristiyan irsi dağıdacaq və s. və ilaxır. Hesab edirəm ki, bu məqsədli bir qara yaxma kampaniyası idi və məqsəd də ondan ibarət idi ki, onlar bizim bu sahədə uğurlarımızı gördükdə bu uğurlarımıza, bu qələbələrimizə kölgə salmaq istəyirdilər. Nail ola bilmədilər, əmin ola bilərsiniz və Mədəniyyət Naziri olaraq da bu əks təbliğat kampaniyasında çox aktiv iştirak etdik. Həm beynəlxalq təşkilatlara müraciətlərimizi göndərdik, həm mən öz həmkarlarıma, Mədəniyyət Nazirlərinə dəfələrlə müraciətlər göndərdik və ermənilərin vəhşilikləri haqqında və orada baş verən o vandallıq aktları haqqında bizim dinç sakinlərimizə, Gəncədə baş verən, Bərdədə, Tərtərdə bizim dinç sakinlərimizin atəşə tutulması, bu çoxsaylı vəhşiliklər haqqında məlumatlar çatdırılırdı və mən hesab edirəm ki, hətta bu informasiya müharibəsində də biz qalib gələ bildik və həqiqətlərimizi dünyaya çatdırmağa çalışdıq və çatdırdıq da. O ki, qaldı beynəlxalq təşkilatların münasibətinə, xüsusilə UNESCO-ya. Mən bunu istərdim xüsusi olaraq vurğulamaq, çünki UNESCO ilə bildiyiniz kimi uzun illər çalışmışam. Yəni, gözlürdünüz belə yumuşaq desək, laqeyd və etinasız münasibət. Gözləmirdim. Mən hesab edirim ki, UNESCO beynəlxalq təşkilat olaraq, global, BMT-nin bir global təşkilatı olaraq, bu məsələdə beynəlxalq hüquq normasından və
qərəzsiz və hər hansı bir ölkənin təsiri altına düşməyən bir tərəf kimi özünü göstərəcək. Amma təəssüflər olsun ki, biz reallıqda onu görməliyik və bu da bizi çox məyus edir. Nəyə görə? Çünki 30 il ərzində və mən də 10 il orada işlədiyim zaman UNESCO qarşısında dəfələrlə bu məsələni qaldırmışıq ki, işğal edilmiş ərazilərdə bizim mədəni irsimiz demək olar ki, bir mədəni soyqırma, mədəni təmizləmə siyasətinə məruz qalıb. Və bunu deməyə, söyləməyə də bizim əlimizdə kifayət qədər sübutlar var. Və tələbimiz də ondan ibarətdir ki, UNESCO ən azı bir monitoring bir misiyası, bir müşahidəçi bir misiyasını göndərsin həmin ərazilərə və o dediyimiz o faktları yoxlasın. UNESCO bunu etmədi və bunu da ondan izah etdi ki, bu biz digər tərəfin razılığını əldə edə bilmirik. Ermənistan qeyri-konstruktiv bir mövqe göstərir və bu misiyanın həyata keçirməsinə razılıq vermir. Və biz də bu məsələni siyasiləşdirmək çox istəmirik. Təəssüflər olsun ki, o zaman UNESCO tərəfindən heç bir nə bəyanat, nə hansı bir çağırış həmin o işğalçı tərəfə edilməmişdir. UNESCO belə bir mənalı olmayan belə bir bəyanatlarla çıxış etdi və sanki Azərbaycanı belə bir misiyanın həyata keçirilməsində ehtiraz edən tərəf kimi göstərməyə çalışdı. Və bizimlə bəyanatlar vasitəsilə danışmağa çalışdı və bu da təbii ki, bizim üçün qəbul edilməzdir. Biz heç vaxt heç bir təşkilata imkan vermərik ki, bizimlə bu dillə və bəyanat dili ilə bizimlə danışmaq istəsin və bu haqda həm ölkə rəhbərliyimiz, dövlət başçımız dəfələrlə belə sərt mövqe ilə çıxış elədi, həm biz Mədəniyyat Naziri olaraq sərt mövqeyimizi bildirdik və bu mövqe təbii ki, UNESCO çatdı və son aldığımız məlumata əsasən artıq onlar öz səhvlərini başa düşmək səviyyəsindədir və biz eyni zamanda onlara bir daha da çatdırmışıq ki, bu biz UNESCO-nın texniki misiyasının əleyhinə deyilik. Sadəcə bu misiya müəyyən şərtlərə uyğun olaraq həyata keçirilməlidir. Bu da təbii ki, həm beynəlxalq hüquq normalara uyğun olmalıdır və eyni zamanda UNESCO-nın qəbul etdiyi konvensiyaların ruhuna və prinsiplərinə uyğun olmalıdır. Və bu şərtləri artıq biz onlara çatdırmışıq və hal-hazırda bununla bağlı danışıqlar gedir. Ümumi bir yanaşma budur ki, UNESCO artıq öz səhvini anlayır və çalışır bu münasibətləri yenidən normallaşdırsın bizimlə. Prezident UNESCO-nı dəfələrlə işğaldan azad olunmuş ərazilərə açıq bəyanatla dəvət edib. UNESCO-dan bir xəbər yox idi, amma SESCO burada oldu. Bu baxımdan istərdim ki, SESCO ilə UNESCO-nı bir müqayisə edəyik. Axı o da bizim SESCO əslində UNESCO-mızdır, özünə məxsus UNESCO-mız. Bəli, tamamilə doğru buyurursunuz. Təəssüflər olsun, UNESCO bu məsələdə o dediyimiz kimi o qərəzli mövqe tutmaqla və ya hansı bir dövlətin təsiri altına düşməklə öz imicinə böyük bir zərbə vurdu və eyni zamanda biz bunu da UNESCO-ya çatdırdı ki, Azərbaycan ictimaiyyətində UNESCO-nun böyük bir nüfuzu var idi və biz bunu onlara bildirirdik ki, nəyə görə onlar 30 il ərzində həmin ərazilərdə müsəlman abidələrin dağıdılması məsələsində belə bir bəyanatlarla çıxış etmədilər, amma Azərbaycanı xristiyan abidələrinin dağıdılması kimi günahlandırmağa cəhd edirdilər. İSESCO-nun Azərbaycana bu ərəfələrdə səfəri çox böyük bir əksada doğurdu. Həm Azərbaycanda, cəmiyyətimizdə, eyni zamanda beynəlxalq səviyyədə. Və UNESCO bunu, indi mən gizlətmək istəməzdim, bir qısqancılıqla qarşıladı bu səfəri. Çünki başa düşdü ki, əgər UNESCO bizim şərtlərimizi qəbul etməsə, o kənarda qalacaq və o boşluğu başqa beynəlxalq təşkilatlar dolduracaq və İSESCO da bunu etdi və bütün dünyaya da bəyan etdi ki, İSESCO təşkilatı olaraq beynəlxalq hüququn və ədalətin arxasındadır və səfər çərçivəsində də bildiyiniz kimi öz təşəbbüsü ilə, bunu xüsusi olaraq vurgulamaq istəyirəm, öz təşəbbüsləri ilə Füzuli və Ağdama səfər etdilər və səfər nəticəsində də erməni vəhşilikləri və mən deyərdim, bəşəriyyətə qarşı olan o cinayətləri gördülər və bizə söz verdilər ki, bu cinayətləri həm İslam dünyası çərçivəsində, həm ümumiyyətlə daha geniş beynəlxalq səviyyədə ifşa edilməsinə və təbliğ edilməsinə çalışacaqlar. Və səfərdən sonra da
İSESCO rəhbərliyi Azərbaycana yenidən bir texniki misiyanın göndərilməsini söz verdi. Bu həftə Azərbaycan Prezidenti Şuşaya xüsusi nümayəndə təyin elədi və onu da qəbul elədi. Bir sıra tapşırıqlar verdi və o tapşırıqlardan bəziləri birbaşa Mədəniyyət Nazirliyi ilə bağlıdır. Biz hesab edirik ki, Şuşamız bizim Cənab Prezidentin də elan etdiyi mədəniyyət paytaxtı olmaqla yanaşı, Şuşa nəinki Qarabağın, ümumiyyətlə Azərbaycanın ürəyidir və mədəniyyətimizin beşiyidir, ümumiyyətlə regionun bir konservatoriyası adlandırılır və buna da əsaslı səbəblər var. Bildiyiniz kimi bizim mədəniyyətimizin dahi şəxsiyyətləri Şuşadan çıxmış. Şuşanın önəmi doğrudan da çox böyükdür bizim tariximizdə, mədəniyyətimizdə. Və məhz bundan irəli gələrək, Mədəniyyət Naziri olaraq Şuşamıza qayıdışı, biz birincisi onun tarixi mədəni abidələrin bərpasında görürük. Və Cənab Prezident də öz çıxışında bunu xüsusilə qeyd etmişdi ki, biz Şuşanın tarixi simasını bərpa etməliyik. Və biz də hesab edirik ki, bu tarixi simasının bərpa edilməsi ilə Şuşanın o keçmişdə olan o əzəmətini ona qaytaracaq, o ruhunu ona qaytaracaq və hal-hazırda Mədəniyyət Nazirliyi tərəfindən inventarlaşdırma aparılmış və 210 tarixi mədəni abidə aşkar edilmişdir Şuşada, hansını ki biz gələcəkdə bərpası ilə məşğul olacaq. Bu birinci istiqamətdir. İkinci, Şuşamızın beynəlxalq səviyyədə tanıdılmasıdır. Həm mədəniyyət paytaxtı kimi, bildiyiniz kimi İSESCO tərəfindən Şuşa 2022-ci ildə İslam dünyasının mədəniyyət paytaxtı elan edilməsi nəzərdə tutur. Türk dünyası tərəfindən isə 2023-cü ildə Şuşanın mədəniyyət paytaxtı elan edilməsi nəzərdə tutur. Yəni, bu beynəlxalq səviyyədə Şuşamızın gündəmdə olacağı, mədəniyyət sahəsində gündəmdə olacağı deməkdir. Və eyni zamanda Şuşanın tarixi hissəsinin UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsi məsələsi də var. Və biz bu hal-hazırda bu istiqamətdə işləyirik. Beynəlxalq ekspertləri bu məsələyə cəlb etmək niyyətindəyik və onlar Şuşaya səfər edib Şuşamızın UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsi üçün namizədlik dosyesini, namizədlik sənədlərinin hazırlanmasına başlayacaq. Və nəhayət, üçüncü istiqamət bu da Şuşaya o ruhumuzu, adət-ənənələrimizi qaytarılmasıdır. Bu da təbii ki, Harı Bülbül Festivalıdır, bildiyiniz kimi bərpa etmək istəyirik və bu il artıq dövlət başçısında tapşırığı var Harı Bülbül Festivalının, musiqi festivalının bu il keçirmək Cıdır düzündə və eyni zamanda Molla Pənah Vaqifin poeziya günlərinin Şuşada keçirilməsi. Bu il bəlkə də bu lokal səviyyədə keçiriləcək bu tədbirlər, amma gələcəkdə təbii ki, biz bunu möhtəşəm və təntənəli sürətdə və beynəlxalq miqyasda keçirilməsini nəzərdə tuturuq. Bildiyiniz kimi, Molla Pənah Vaqifin məqbərəsi 1982-ci ildə Ulu Öndərimiz tərəfindən açılışın edilmişdir və o, onun bizə qoyduğu bir əmanətdir, bir mirasdır. Və biz də təbii ki, o əmanəti sahib çıxırıq və onun bərpasını başlayacaq nə qədər mümkündürsə o qədər tez və çalışacaq ki, o Molla Pənah Vaqifin günləri, poeziya günlərində həmin o məqbərənin qabağında da tədbirlər keçirək. Bu il Azərbaycan Respublikası Prezidenti tərəfindən Nizami ili elan olundu. İstərdim ki, bu Nizami ili mövzusunu biz planetar dəyişikliklər fonunda izah edək. Üç istiqamətimiz var, Mişay mənim. Birincisi, Nizami şəxsiyyətinin bir dahi bir şəxsiyyət və duhasını dünyada və ölkə daxilində təbliğ edilməsidir. İkincisi, onun möhtəşəm əsərlərinin Xəmsə kimi və Xəmsədə olan o Leyli və Məcnun, Xosrov və Şirin, İskəndər naməni, Yeddi Gözəli və s. və ilaxır onların o əsərlərin təbliğ edilməsidir. Üçüncüsü də o, onun əsərlərində əks olunan fəlsəfi fikirlərin və dəyərlərinin təbliğ olmasıdır. Çox önəmli məsələlərdir və Mədəniyyət Naziri olaraq artıq tədbirlər planı hazırlanmaqdadır və bu üç istiqamət üzrə işimizi quracaq. Məqsədimiz də ondan ibarətdir ki,
Azərbaycan cəmiyyətində Nizaminin o yaydığı, təbliğ etdiyi dəyərləri və fəlsəfi fikirləri daha da yaxşı təbliğ etmək. Burada bir çox məsələlər çıxır. Təbii ki, onun əsərlərinin tərcümə edilməsi, düzgün tərcümə edilməsi, onun gənc nəsilə təbliğ olunması üçün yeni müasir formaların aşkar edilməsi ki, gənclərimiz onun əsərləri ilə daha çox maraqlansınlar. Beynəlxalq səviyyədə təbii ki, Nizami Gəncəvinin təbliğ olunması. Çünki Nizami Gəncəvi biz deyəndə, biz Azərbaycanı nəzərdə tuturuq. Yəni, biz Nizamini təbliğ eləyəndə dünyada, biz demək olar ki, Azərbaycanı, Azərbaycan mədəniyyətini, Azərbaycan əxlaqını və fəlsəfi fikrini təbliğ eləyirik. Və təsadüfi deyil ki, Nizami öz əsərlərində o humanist ideyalarını təbliğ edəndə, ədaləti, insan haqlarını, qadınlara münasibəti təbliğ edəndə Avropanın mütəfəkkirləri buna yalnız 18-ci, 19-cu əsrdə gəldilər. Yəni, Nizami ili heç də məşhur rejissor Eldar Quliyevin Nizami filmini tez-tez nümayiş etdirməklə kifayətlənməyəcək. Yeri gəlmişkən, bu kino konsepsiyamızla bağlı soruşmaq istəyirəm. 2019-cu ildə Cənab Prezident mədəniyyət xadimləri ilə görüşdə, o görüşdən sonra deyəsən, sərəncam vermişdi kino konsepsiyası, yeni kino konsepsiyası ilə bağlı. Ləngir deyəsən, sənət? Biz bu kinoya və kino sənayəmizin inkişaf etdirilməsinə xüsusi yer ayırırıq və bizim strategiyamızda da buna demək olaraq ki, bu prioritet kimi görürük. Və Cənab Prezidentin də bu konsepsiyanın yaradılması məsələsini hal-hazırda nəzərdən keçiririk. Çünki konsepsiya hazırlanmışdır, amma biz hesab edirik ki, o tam o bizim istədiyimiz o yanaşmanı və o gələcəyə baxışı tam əks etdirmirdi. Ona görə də biz bunu yenidən işləmişik və hal-hazırda o kino konsepsiyanı müvafiq dövlət qurumlarına göndərmək prosesindəyik, razılaşdırma prosesindədir. Və həmin o kino konsepsiyada 3 önəmli məsələ var. Onları hansılar ki, mən istərdim xüsusi olaraq qeyd eləməyə. Bu da kino sənayədə müasir infrastrukturun yaradılmasıdır. Maddi texniki bazanın qurulmasıdır. İkincisi, hüquqi bazanın yaradılmasıdır və təkmilləşdirilməsi. Və hal-hazırda biz Milli Məclislə danışıqlardayıq ki, bu sessiyada, yəni bəlkə də payız sessiyasında kino haqqında qanunun ilkin deməli, layihəsini təqdim edək və müzakirəsini keçirək. Üçüncü nəhayət sahə, bu da bu sahədə çalışan insan resurslarının təkmilləşdirilməsi, gücləndirilməsidir. Və bu da bizim kino konsepsiyamızda xüsusi yer ayrılıb bu məsələyə. Planlarımızdan, mən istərdim artıq ilkin açıqlamanı verəm cəmiyyətimiz üçün, planımızda Azərbaycan Respublikasının kino agentliyinin yaradılmasıdır. Bu bir publik hüquqi şəxs olaraq bir agentlik yaradılacaq, adı da ARKA olacaq, Azərbaycan Respublikası Kino Agentliyi. Və bu ARKA-nın da əsas məqsədi ondan ibarət olacaq ki, kino sənayəsini nə müasir tələblərə cavab verən bir şəraitin yaradılması, bu sahəyə investisiyaların, sərmayələrin cəlb edilməsi, özəl sektorundan deməli, işlərin qurulması, eyni zamanda insan resurslarının o dediyimiz kimi gücləndirilməsi və s. Eyni zamanda biz kino konsepsiyamız çərçivəsində xarici kino studiyaların Azərbaycanda gəlib filmlərin çəkilməsinin təşviq edən bir platformanın yaradılmasıdır. Bu da bir Filming Azərbaycan belə bir platformanın üzərində çalışırıq və bu da imkan verəcək ki, xaricdə olan kino studiyalar Azərbaycanda gəlib öz filmlərini çəksinlər və beləliklə də Azərbaycana təbii ki, sərmayələr gətiriləcək. Azərbaycanda hal-hazırda bu vətən müharibəsi ilə bağlı müsabiqə elan edilib. Elə bu yaxınlarda bir həftə olaraq deməli, bu böyük qayıdış kontekstində Azərbaycanda qısa metrajlı bədii deməli, sənədli və animasiya filmlərlə bağlı müsabiqə elan edilib ki, bu da məqsəd də bundan ibarətdir ki, bu sahədə çalışan yaradıcı insanların milli vətənpərvərlik ruhunda olan filmlərin çəkilməsi və deməli, həmin o filmlərin cəmiyyətimizdə təbliğ edilməsidir və Mədəniyyət Naziri olaraq da biz bu müsabiqə vasitəsilə həmin o yaradıcı insanlara dəstək olmaq istəyirik.
Canazır, bütün dünya xüsusi vəziyyətdədir. Pandemiya, koronavirus. Amma onun ən ağır təsirini Mədəniyyət Nazirliyi kimi qurumlar hiss edir. Çünki sizin fəaliyyət sahənizə aiddir kütləvi tədbirlər, tamaşalar, insanların bir yerdə yığılmasını şərtləndirən əsas səbəblər və çox təəssüf ki, bugün xüsusi vəziyyət onların hamısını əlahidə fəaliyyət göstərməyə məcbur edir. Siz necə düşünürsünüz? Azərbaycan mədəniyyəti koronavirus, pandemiya eksperimentindən, imtihanından necə çıxdı və hansı yeni vərdişlərə öyrəndiniz? Çünki mən belə başa düşürəm ki, artıq biz bu proseslərə mütəmadi öyrəşməliyik. Maska bizimlə olacaq həmişə, uzun müddət belə olacaq, yəni yeni qaydalar, yeni qanunlar. Bu baxımdan Azərbaycan mədəniyyətini siz yeni relslərə keçirə bildiyinizi tam əminliklə deyə bilərsinizmi? Təəssüflər olsun ki, mədəniyyət sahəsi bu pandemiyaya görə ən zərər çəkən tərəflidir. Sahələrdən biri oldu. Həm teatrlar boş qaldı, həm konsert salları boş qaldı və mədəni həyat sanki dondu. Və məhz bunun qarşısını almaq üçün Mədəniyyət Naziri olaraq biz mədəniyyəti bir belə böhran vəziyyətlərdə bir direniş kimi, bir qüvvə kimi görürük, bir müqavimət göstərən bir qüvvə kimi görürük və məhz buna görə də mədəniyyət sahəsində bu durğunluğu dayandırmaq üçün müsabiqə edan edildi. Evdə qal, evdə yarat, belə bir kampaniya başladı və dediyimiz kimi də məqsəd ondan ibarət ki, bizim yaradıcı şəxslərimiz evdə o karantin dövrünə düşən vaxtda, evdə qalanda asudə vaxtlarını məhz yaradıcılığa həsr etsinlər və bununla da biz o gənclərimizi, bu sahədə çalışan insanları müsabiqə vasitəsilə təşviq etdik ki, yaradıcılığı yaddan çıxartmasınlar və beləliklə də böhrana, bu virusa qarşı, bu çətinliklərə qarşı bir direniş, müqavimət göstərə bilsinlər. Minə yaxın insan iştirak etdi bu müsabiqədə və çox gözəl də əsərlər ərsiyə gəldi bu müsabiqə nəticəsində. Amma gələcəyi düşünsək, qeyd etdiyiniz kimi bunun davamlılığını əgər biz ehtimal etsək, təbii ki, biz dayanaqlı bir həll yollarını tapmalıyıq. Və o dayanaqlı həll yollarından biri də rəqəmsallaşmadır. Mədəniyyətimizə rəqəmsallaşmanın gətirilməsidir. Bu bir yeni yanaşmadır. Mən hətta deyərdim, heç pandemiya olmasa belə bu müasir reallığın bir tələbidir. İnkişaf elə gedir ki və 4-cü sənaye deməli inqilabı da onu göstərir ki, biz rəqəmsallaşmanı mümkün qədər tezləşdirməliyik. Və mədəniyyət sahəsi də o sahədir ki, təbii ki, bu rəqəmsallaşma artıq tətbiq olunmalıdır. Və beləliklə biz insanlarımızı mədəniyyətlə qovuşmasına imkan yaradacaq. Bildiyiniz kimi, hər hal-hazırda gənclərimiz bu rəqəmsal platformalarda çox fəaldılar. Və əksər həyatlarını, fəaliyyətlərini, saatlarını o rəqəmsal platformada keçirilir. Və bu boşluğu biz mədəniyyətimizlə doldurmalıyıq. Doldurmalıyıq ki, bizim gənclərimiz başqa qüvvələrin təsir altlarına düşməsinlər. Anar bəyəm, təşəkkür edirəm hər tərəfli müsahibəyə görə. İnsanın antropoloji görkəmi daha çox mədəni proseslərin təsir altında formalaşır. Və arzu eləyək ki, 5 il, 10 il, 20 il, 50 il sonraki Azərbaycanlı indiki ilə müqayisədə daha yaraşıqlı, daha maraqlı, daha işıqlı, daha çevik, bir növ həmin dövrün standartlarına yanaşsaq, o dövr üçün daha müasir olsun. Çox sağ olun. Təşəkkür edirik. 4-cü sənaye transformasiyası Azərbaycanlısının yaddaş kitabçası üçün daha bir tövsiyə. Müəllif İlham Əliyevdir. Düzdür, Prezident bu tövsiyələri Rəşad Nəbiyevi qəbul edərkən vermişdi. Amma məncə hər bir qurum, hər bir fərd, hər bir vətəndaş üçün qüvvədə olan tövsiyələrdir. Texnoloji inkişafda kim qabağa gedibsə, o da udacaq. Kim geridə qalıbsa, asılı vəziyyətdə qalacaqdır. İndi sir deyil ki, elə peşələr var ki, 5 ildən sonra bu peşələr sıradan çıxacaq. Yəni, olmayacaq. Yeni peşələr meydana çıxacaq və biz hazır olmalıyıq ki, bu peşələrə yiyələnək, hazır olmalıyıq ki, kadr potensialımız imkan versin ki, dünyada gedən bu sənayeləşmə xüsusilə 4-cü sənaye inqilabı ilə bağlı olan proseslər daim Azərbaycanın inkişafını təmin etsin. Və təsadüfi deyil ki, Davos Ümumdünya Forumu məhz
Azərbaycanı 4-cü sənaye inqilabının mərkəzlərindən biri seçdi. Məhz onların təşəbbüsü ilə bu baş verdi və müvafiq sənəd də imzalandı. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Dağlıq Qarabağ Azərbaycandır deyirdik, indi isə Dağlıq Qarabağı Azərbaycan edirik. Çətin prosesdir, ağır işdir, amma artıq bu mürəkkəblik 30 ilə yaxın vərdiş etdiyimiz geosiyasi şəraitin, qeyri-müəyyənliyin doğurduğu çətinlik deyil. Daha ləzzətli bir ağırlıqdır. Özümüzü özümüzə qaytarırıq. Ali Başkomandan İlham Əliyevi eyni qətiyyətlə Prezident İlham Əliyev əvəz edir. Hərbi üstünlüyün mülkü üstünlüklə bərkidilməsi prosesini müşahidə edirik. Bu həftə Türkiyə-Rusiya birgə monitoring mərkəzi fəaliyyətə başladı. Cəmiyyətimizin çoxdan gözlədiyi bu hadisə münasibəti ilə Azərbaycan Prezidenti Əliyev həm Türkiyənin Prezidenti Erdoğanı, həm də Rusiya Prezidenti Putini təbrik etdi. Biz də öz növbəmizdə monitoring mərkəzinin fəaliyyətini sabit diqqət mərkəzində saxlayacağıq. Xüsusilə Türkiyənin Azərbaycanda bu formatda olmasının regionun arxitekturası baxımından əhəmiyyətini daha dərindən anlamağa və anlatmağa çalışacağıq. Bu monitoring mərkəzi vasitəsilə Azərbaycanda qardaş Türkiyənin də gözü olacaq və bu göz həm də Rusiyanın üzərində olacaq. Cəmiyyətimiz üçün bu mühüm detalın əhəmiyyəti olduqca böyükdür. Bir qeydim də var. Sosial şəbəkələrdə Türkiyənin proseslərdən güya kənar saxlanıldığı, hətta bəzən aldadıldığı barədə iddialara kiçik bir toxunuşum olacaq. Hadisə münasibəti ilə Rusiyada, Türkiyədə təbrik edilir. Azərbaycanda təbrik edilir. Cənablar və xanımlar. Təbrik edən Azərbaycandırsa, təbriki məmnunluqla qəbul edən həm də Türkiyədir. Məmnun Türkiyə, razı Türkiyə. Gəlin demagogiyanı, çənə gimnastikasını, havadan suyu istifadəni dayandıraq, ümumiyyətlə, sosial şəbəkələrlə işin yenidən təşkil edilməsi lazımdır. Daha doğrusu, ümumiyyətlə təşkil edilməsi lazımdır. Çünki hadisələr göstərir ki, biz bu platformada işləməmişik. Debatların sosial media müstəbisinə yeni keyfiyyətdə çıxması cəmiyyətin media fəallığı baxımından əlbəttə müsbət əlamətdir. Amma bu debatlarda bir qayda olaraq qara güruhun təklif etdiyi mövzular müzakirə edilir. Üçüncü dərəcəli mövzular istehlakçının çantasına birinci dərəcəli mövzu adına soxuşdurulur. Nəticədə, məsələn, COVID-19 kimi mövzu gündəlikdən çıxarılır. Əvəzində Xan kəndinə niyə girmədik, Nicdəyin heykəli niyə vurulmur kimi qeyri-ciddi, sırf populizmə hesablanan sualların cavab axtarışına vaxt sərf edilir. Hər bir sosial media fərdi hesab edir ki, oturduğu qısıq kabinet dövlətin bir nömrəli ideoloji kafedrasıdır. Peşəkarlıq ən ciddi səviyyədə çatışmır. Bunu mən, Azərbaycan Teleməkanında ən geniş miqyaslı siyasi talk show-ların müəllifi olmuş biri kimi deyirəm. Mərkəzi bankın tender elan etməsi, özünə bina tikməsi, bu məqsədlə yarım milyard manata yaxın vəsait xərcləməyə hazırlaşması əlbəttə maraqlı məsələdir. Amma o pulu niyə filan kəslərə vermirsən sualına görə yox. Məsələn, ciddi tamaşaçını yəqin ki, yarım milyard manata bina tikmə ver, onu aclar yesin, sənə dua eləsin kimi sırf qaçaq nəbis sevənlərə, ondan al, mənə ver psixologiyasını hesablanan populist ritorika cəlb etməməlidir. Məsələn, mənən ötürü bu barədə, yəqin ki, hesablama palatasının mövqeyi maraqlı olmalı idi. Mərkəzi bankın bu addımı ilə hansısa qanunun pozulması faktı da baş veribmi? Məsələn, mən də tənqid edə bilərəm, elə bizim Mərkəzi bankı. Soruşa bilərəm ki, əziz dostlar, Davos standartlarının, 4-cü sənəd transformasiyasının az qala toyuqları da rəqəmsal şəkildə yumurtlatdığı dövrdə o nə quş lələyidir elə bizim yeni əskinaslarımızın üstündə. Biz niyə belə quşluyuruq? Amma bunu eləmirəm. Bilirsiniz niyə? Ona görə ki, Azərbaycanın bugün daha ciddi problemləri var və biz böyük qaydışın içindəyik. Özümüzə qayıtmasaq, heç yerə qaydan deyilik. Yoxsa dövlət qurumlarının daxili siyasətini sosial şəbəkələr vasitəsilə şantaj etmək, təhdid etmək və sonda nail olduğu nəticəni ümumxalq zəfəri kimi qəbul etdirmək səhv addımdır. Bugün üzərimizdə 3 xof var. Bunlardan biri inzibati alətlərin xofudur. İkincisi sosial şəbəkələrin qınaq, amma daha çox təhdid və şantaj xofudur. Üçüncüsü isə getdikcə arxa plana keçən qanun qorxusu və ya xofudur. Bu üçlü təsir altında ənənəvi televiziya kanallarının ictimai yükü azalır. İnternet azadlığının yaratdığı ağzına gələnlik, özbaşınalıq, məsuliyyətsizlik kütləvi virtual dərəbəyliyə səbəb olur. Məsələn, biz qələbəni pis tədris edirik, çox pis. Arzu azadlığı plan məsuliyyətini üstələyir. Gün o gün olsun ki, gün bugün olsun ki, axarında əsas məqsəd elə günə çatmaqla bitir. Daha bugünün içində nə etməli olduğumuz maraqlı deyil. Bugün Ermənistan məğlubiyyətə hazır olmamasının böhranı yaşayır.
Azərbaycanda da qələbəyə hazır olmamağın böhranını yaratmağa çalışanlar var. Bunu xüsusilə sosial mediada edənlər sürətlə artır. Ona görə də kütləvi informasiya vasitələri haqqında qanunun yenilənməsi lazımdır. Təkrar edirəm, Azərbaycan qalib dövlətdir. İndiyədək qəbul edilən qanunlarımız isə məğlubiyyətin şərtlərinə öyrəşərək yaşayan, inkişaf edən dövlətdə qəbul edilmişdir. Qalib dövlət özünün lazımsa bütün qanunlarına yenidən baxmalıdır. Əks təqdirdə, müqəddəs balamızın şəhid qəbri ətrafında hansısa məkirlini, kirlinin dövlətimizə qəbir qazmağa çalışdığını görə bilməyəcəyik. Gəlin, vətən adlı anamızı unutmayaq. Məsələn, bax bu ananı. 30 manat məni qalırsa, onu özümə kəsən pulu götmüşdüm. Onu müdafiə fonduna keçirməyə gəlmişəm. Allah, burada paçportum. Əşkər balalarıma göndərirəm. Həmişə, hər yerdə bu anaya, bu qadına, vətənin sinonimine layiq olmağa çalışaq. Ananın gözəli olmur, doğması olur. Salamat qalın.